Xüsusi sponsorlar Mədəro Hospitalı, Çinar Otel və Spa Naftalan, Slipi Uşaq Bezləri. Sponsorlar nevroloq Jalə Qarayeva, uzman doktor oftalmoloq Cahit Şahbazov, Aytən Sonsuzluq Mərkəzi, Zob Xəstəlikləri üzrə mütəxəssis Xəqani Həsənov, uzman uroloq Bəxtiyar Hüseynov, regenerativ tip kök hüceyrə mütəxəssisi Aytən Əliyeva, həkim kosmetoloq Nigar Sultanova, Beynəlxalq Təhsil Mərkəzi, Şahtağ Qubat Ruskovetsk və nömrə 1 Psixologiya Mərkəzinin sponsorluğu ilə səni axtarıram. Başlayır. İllər öncə atasının Latviyada çəkdirdiyi şəkillərini tapdı. Öyrən gündən kimi bizə deməmişdi ki, mənim Riga'da ailəm vardı. Şəkillərdəki şəxslərin qardaş bacısı olduğuna inanıb, onların axtarışına çıxdı. Qızım toyuna da gelmişdi, ora çox gedib gəlirdi. Səni axtarıram, o şəkillərin izi ilə Latviyaya getdi. Səni axtarıram, bir araşdırmaya başladı əziz tamaşaçılar və... Teymura veriləcək şok cavab. Mənim sənə xəbərim var. Birazdan səni axtarıram da. Salam, xoş gördük. Tamaşaçılar, hər kəsi salamlayıram. Gözəl bir efir. Özümə də arzulayıram, sizə də arzulayıram. Bütün axtarışlarınızla bağlı hər zaman 14 il olduğu kimi sən axtarıma müraciət edin. İstər Azərbaycan daxili, istər Azərbaycanın xaricində illərlə aparılan axtarışlarda minlərlə nəticə verən bir layihə olaraq sizə deyirəm ki, yenə də axtarışlarınızla bağlı 050-501-0147 digər qaynar xətlərimizi görürsünüz. 500 minli Xoşgedəm Hidayət Qızı Official YouTube səhifəsindən, Sən Axtarıram TV YouTube səhifəsindən axtarışda olan şəxslərlə bağlı məlumatları izləyirsiniz, oradan bizə yazırsınız, mail adresimiz. Xoşgedən Baxşəliyevanın Instagram hesabı, Sən Axtarıram Instagram hesabı, Kontakt, Adna Klasik kimi sosial şəbəkələrdən də bizə yaza bilərsiniz. Həftənin 5 günü canlı-canlı Sən Axtarıramın efirinə gələ bilərsiniz. Ona görə axtarışlarınızı harada, sosial problemlərinizi harada müzakirəyə çıxaracaqsınız? Təbii ki, Sən Axtarıramda və bugün Rasimlə bağlı 93-cü gün oldu əziz tamaşaçılar. İmişlidə 11 yaşlı Rasim aylar öncə itkin düşdü 2023-cü il dekabr ayının 26-sında və bugün 93-cü gündür ki Rasim axtarılır. Hələ də gerisini deməyim. Gerisini demeyin. Xan Kişiyev Rasim Vasifoğlu. 11 yaşlı balans. Ama indi gördüğünüz bu şekil var. Xan Əliyeva Məryəm Mehman kızı. Onun da 14 yaşı var. 25 Mart 2024-cü ildə Məryəm Bakıda itkin düşüb. 11 yaşlı Rasim, 14 yaşlı Məryəm axtarılır və Məryəmin əmisi studiyamızdadır. Buyurun studiyaya. Kənan bəy, buyurun studiyamıza. 14 yaşlı Məryəm axtarılır, əziz tamaşaçılar. Xan Əliyeva Məryəm Mehman qızı Bakıda 25 martda itkin düşüb. Buyurun, əyləşin burada. Və qeyd edeyim ki, Məryəm indi açıq şəkildə axtarıram mən bunu, amma digər şəkilləri var. Digər şəkillərini də verin. Hal-hazırda hansı geyimdədir? Hal-hazırda bax, bu şəkildədir. Hər birinizdən rica edirəm dostlar. Məryəmlə bağlı xəbəri olanlardan
Dərhal bizimlə əlaqə saxlasınlar. 14 yaşı var Məryəmin. Çox pis insanların əhatəsinə düşə bilər. Çox pis yerlərə gedə bilər. 14 yaşlı bir balamızı xilas etməliyik və bu xilas siz tamaşaçılarla birlikdə olacaq. Qaynar xətləri görürsünüz və hal-hazırda studiyada cavab verdiyim telefon nömrəni deyirəm. 050 501 0147-yə dərhal zəng edin. Məryəm, sən özün mənə baxırsansa, sən özün məni izləyirsənsə, qızım, anan, bax, əmin buradadır. Onlar səninlədir. Sənin heç bir günahın yoxdur. Onlar səndən imtina etmirlər, Məryəm. Sən onların səsinə səs ver, anana yazığın gəlsin bala. Buyur, Kənan. Məryəm 25-i gün orta yoxa çıxıbdı. Yəni, mənə də dünən məlumat verirdilər, gecə 12-də. Hansı ərazidə, Bakının hansı ərazidə? Müşfikdə qalırdılar. Müşfikdə qalırmış. Bəli. Kiminlə qalırdı? Müşfikdə? Anası və 3 dənə də uşağı. Anası özünün 14 yaşının 3 dənə? Yox, yox, anasının 3 dənə uşağı. Anası bundan başqa? Bundan başqa 2 dənə bacısı var, bacısı var. Bacılar başqa atadan? Yox, yox, öz atasından. Öz atasından. O uşaqların neçə yaşı var? Uşaqların biri 8-dir, biri 11-dir, bunda 14-dür. 14, uşaqlar 8. Uşaqlar dedi ki, gün orta 25-i saat 11-12 arası Məryəm çıxdı çölə. Məryəm çıxdı çölə, gördü ki, minif 114 nömrəli marşrutda gedir. Aha. Yəni, ora kimi baxmışıq. Tək gedirdi orada? Tək gedib oradan. Yaxşı, bu niyə orada tək gedir? Biz indi polisə də 24-ü məlumat verilib deyil. Yox, mən indi bir şey bilmək istəyirəm. Bu qız... Niyə bu kız niye gedir? Çıxır? Ondan qabaq, 2 gün qabaq anasına bir tane nömrə verir ki, ana, mən bu oğlanla yazışıram. 14 yaşlı kız. 14 yaşlı kız. Aha. Anasına məlumat bildiribdi. Həmən nömrəni də mən sizə təqdim elədim. Dedim ki, yəni bu nömrə ilə danışıb. Adı da Muraddır. Həsənzadə Murad. Murad Həsənzadə adlı bir oğlanla danışır. Hə, 24-dü. 24 dəhələ danışır. Bu oğlanla nə məqsədlə danışır ki? İndi internetdən yəni hamı indi deyir, indi namaz qılan. İnternet dağılsın. Hə, internetlə danışıblar. Nəyin evlər, göy, bir-birlərini istəyiblər. Mən elə bir gün onamızın bilmişəm. Mən onu gəldim bura. Vay, vay, vay. Həmən oğlanın da nömrəsinə zəng vururuq. Babası götürür, deyir, mənim oğlumun Yığın onu Şahin, həmən nömrəni dərhal yığın. Murad Həsənzadə. Nəvəmin günahı yoxdur, polisə verməyin bizi. Biz bir yerliyik, nə bilim, cəngələ salmayın özünüz də, bizi də. Nə cəngələ salacaq? Cəmaatın 14 yaşlı qızı idi, hansı cəngəldən danışırsın? Təzdəndən mənim bir dostum var Beyləqanda, ona yığdım ki, bu nömrə ilə əlaqə saxlı gör o. Əgər qız orada atsa, mən çıxmayayım da bu verilişə. Əgər orada dözsə, biz çağ axtaraq görə qız haradadır. Əlbəttə ki, bu sizin namusunuzu axtarmalısınız. Mən bunu biləm ki, Rasimin axtarışından sonra hər kəs bilməlidir. İtdiyi gün axtarışa çıxacaqsan. Mən sonra gecikmək olmaz, axtarışda gecikmək olmaz. Mən dünən axşam bilmişəm bunu. Səhər-səhər getdim qobu polisə. Qobu polisə dedilər. Bir dəqiqə, bir dəqiqə. Bağlayın efirə həmən nömrəni. Qonaqlarımız var. Həmkarım Məhəmməd Əli Qəribli bizimlə birlikdədir. Azərbaycan Vəkillər Kollegiyasının üzvü Sehran Əkbərov bizimlə birlikdədir. Medera Hospitalının dəyərli doktoru nəhayət ki studiyada. Radioloq, invaziv radioloqumuz İsmail Caymaz bizimlə birlikdədir. Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri Ramar Şəmşədli bizimlə birlikdədir. Həmkarım Zülfiyə Əbülfəz bizimlə birlikdədir. Quvaşa Axtar Turskavet sanatoriyasının rəhbəri Özcan Qaraca bizimlə birlikdədir və əziz tamaşaçılar, Məryəm axtarılır. Məryəmin hər iki şəklini ekranda görürsünüz. Biri açıq formadadır, digəri Məryəmin evdən çıxarkən qapalı olduğu şəklidir. Məryəm müşfikdən itkin düşüb. 25-ində. 25-i 11-12 arası. 25-i 11-12 arasında çıxıb evdən. Murad Həsənzadə dedin. Murad. Hüseynzadə Murad. Hüseynzadə Murad. Beyləqanlıdır. Beyləqanlı. Bizi izləyirsənsə efirə bağlanın. Atasının da nömrəsi var, oğlanın da nömrəsi var. Bağlayın efirə Şahin. Bir 14 yaşlı qız itibdi. 14 yaşlı qız itib. Uşaq toyuq deyil, heyvan deyil. Bugün heyvanlar üçün, toyuqlar üçün də belə necə. Elə biri mən burada itlərim üçün gözyaşlarımı milyonlarla tamaşaçı izləyibdi. Bu necə yəni məni cəncələ salma? Nə cəncəl? Oğlumla danışıb sonuncu dəfə, nə bilirsinizsə deyin, Məryəm tapılsın. Və tamaşaçılardan rica edirəm, hər iki şəkilə baxın. Məryəmlə bağlı xəbəri olanlar dərhal 050 501 0147-yə zəng edin. Yazıqdır bu, ana da gəlir. Anası buradadır, anasının bəlkə qızına zəng bağlanana qədər mikrofon verək anaya, ya da mən oraya gedim. Məryəmlə bağlı məlumatı olanlar bizimlə əlaqə saxlasınlar.
əlaqə nömrələrimizi görürsünüz əziz tamaşaçılar. 050 501 0147-yə bəlkə Məryəmin özü bizə baxır. Anasına əziyyət verməsin, anasını incitməsin. Ana əziyyət çəkib, övladlar böyüdüb, böyütmür ki, bugün bu zülümü verəsiniz siz. Buyurun, anacan. Buyur, bacı, buyur. Məryəm ayın 25 evdən çıxıb. Heç bir xəbər yoxdur. Gəlməyib, ondan sonra qayıtmayıb. Aranızda söz-söhbət oldu? Yox, yox. İki gün, o getdiyi gündən iki gün əvvəl mənə dedi ki, ana, mən... Bəs bilmirəm sənə bir söz demək istəyirəm də. Bilmirəm necə deyim. Dedim qızım denə sən anaya deməlisən, başqa kimə deməlisən ki, atası 9 il bundan qabaq dünyasını dəyişib tək başıma böyütmüşəm bu uşaqları. Dedi ki, ana, bəs mən bir oğlan istəyirəm. Deməli bu YouTube-un canlı deyilən bir yer var, oradan danışıb. Bunlar uşaqların, mən işə gedirəm, saat elə bil 9-da gedirəm, axşam 3-də, günorta 3-də gəlirəm. Yəni, evə də telefon qoymuşam ki, mən bunlarla əlaqə saxlayayım, yəni bilim nə tərtlər, necə edilər bu uşaqlar. Amma telefonlarında nəzarət almışam, valideyn nəzarətini almışam, yəni istədiklər yerə girə bilmirlər. Yəni, heç bir sosial şəbəkə də yoxdur Allah şahid ki telefonlarında. Sadəcə YouTube. YouTube-da canlıda oğlanla yazışır. YouTube-da canlıda oğlan, Murad Həsənzadə adında oğlanla danışıb, bunu mənə özü deyir danışır, nömrəsini də gətirdi, verdi, xoşuna danışdı ki, uşaq mənə bütün məlumatları versin. Dedi, ana, 17 yaşı var. Güya fəhlə işləyir, məktəbə zada getməyib. Bəs bundan... Özüm güya neftçilərdə qalır oğlan. Bir də nömrəsini verib Məryəmə. Mən də nömrəni götürdüm Məryəmdən, qoydum kaçdokuma. Başa saldım ki, qızım, bu onlayn elə bir şeydir ki, qarşındakı insanı bilmirsən, bəlkə qatildir. Sənin 14 yaşın var, sənin hələ bu yazışma... Başa saldım ona ki, qızım, sənin hələ az yaşın var, böyük Allahın izniyle xeyirli bir insanla ailə qurarsan, tanıyarıq, bilərik kimdir, nədir, nəçidir, bilmirik bu qatildir, nədir. Bu qız məktəbə getmirdi. Bu uşaq evdə təhsil alır. Niyə evdə təhsil alırdı? Yəni, məktəbə göndərmirəm uşaqları. Belə deyim ki, uşaqda körpəliyini atalar dünyasını dəyişdi. Balaca, ən balacan bir yaş yarımlıq idi, körpə idi. Yəni, ancaq bunlar... Yəni, evdə təhsil alır. Evdə təhsil alır, bəli. Məlim çağırdım, evdə oxuyurdu. Bəli. Yəni, başa saldınız. Başa saldım, gözəl şəkildə başa saldım. Sonra nə baş verdi? Dedi, yaxşı ana. Qəbul edir, biraz ağladı, düzdü, qucaqladım, oynadım, nə bilim... 14 yaşı var da, uşaqdır, oynayacaqsan, onunla nə inəyəcəksin? Körpə uşaqdır, 14 yaşında uşaq nə anlayır, sevgi nədir, ailə nədir? Sonra bir gün keçdi üstündən, bu uşaq çamadan falan zad yığıbmış. Amma o sumka elə bil, həmşə şifanirdə yer olmadığına görə paltarlarını adətən yığır deyil o çamadan içinə. Sadəcə həmin günü başqa xırdavat əşyalarını da yığıb onun içinə. Bir-iki əşyasını da bacılarına paylayıb. Bu da həmşə paylaşır bacılarını əslində, ona görə mən belə şübhə çəkməyib məndə. Yığıb bu veşlərin onun içinə, amma mən bundan xəbərim yoxdur ki, uşaq o veşi ona görə yığıb. Çünki o sumka həmşə o içində veş olan sumkadır. Səhər, yox, həmən 25-i günün gecəsi, saat 2 idi, durdum, baxdım ki, uşaq yoxdur. Məryəm çağırdım birinci, dedim, qıza dedim ki, telefonum hanı? Onların telefonları nəzarətdə olduğundan, mənim telefonumdan elə bir girir. Bəs, haradadır telefon, qıza dedim, zəng elə, baxaq, uşağın kravatının üstündən çıxdı. Telefonu da qoyub gedib. Getməyib, hələ getməyib, hələ evdən uşaq. Hələ evdən uşaq. Dedim, bəs, Məryəm, nə inirdim telefonuna? Dedim, mən heç nə eləmirdim telefonuna, yəni inkar elədə. Tez girdim telefona, YouTube-a, həmən canlı yerə. Bilirəm, axı, ondan önce mənə deyib ki, mən bu yerdən danışmışam. Girdim həmən yerə, gördüm Murad Həsənzadə yazıb Məryəm deyə çağırıb. Bundan öncə də uşaqlar deyir ki, böyülər, yəni gecə yatmayıblar heç biri onsuz da, o yağdır Ramazanla bağlı, heç kəs yatmır. Deyir ki, ana, biz çörə yediyimiz müddətdə Məryəm elə içə ayaq yolunda idi də, yəni oradan çıxmıyor, başa şüdür. Deməli, telefonla danışıb orada. Telefonla danışıb, hə, yəqin ki. Ondan sonra götürdüm Məryəmlə telefonu, dedim, qızım, bəs mən sənə demişdim danışma, mən sənə demişdim olmaz bunlar, başqa işlər gələr, Allah qorusun, təkən bilmirəm mən nə olar, nə olmaz, səni qoruya biləcək gücdə deyiləm mən. Nəsə, biraz acıqlandım üstünə, bir-iki dənə əlim üstündən çəkdim ki, Məryəm, sənə bu gözəl şəkildə başa saldım ki, anam, eləmə bu şeyləri. Nəsə, ağladı biraz, yatdı. Yatda səhər-səhər mən 9-da işə gedəndə gördüm, uşaq yatıb da yerindədir. Getdim işə, balaca qızımı da götürdüm, getdim. O hazırlığa getməli idi. Onu apardım hazırlığa, saat 12-də də uşaq hazırlıqdan çıxır. O qaydanda evi görüb ki,
Kapın, Meryem yoxdur, kapının ağzında hemen o yığdığı beş yoxdur. Hı. O oradadır. Ama özü yoxdur. Özü yoxdur. Kapı da açıq, darvaza da açıq. Vay vay. Kutqasın geyinib. Qonşular heç kimsə görməyib. Bir dənə qonşulardan bir nəfər görüb, deyib bu tərəfə gəlirdi. Tək yani, ev tərəfə gəlirdi. Hə, ev tərəfə gəlirdi. Gözləyən kiməsə qoşulmaq yox, yox, yoxdur. Yox, elə görsənməyib. Hə, yox. Telefonu götürüb? Yox, yox, heç bir telefon götürmür. Heç bir şey götürmür. Götürməyib, yox. Sadəcə üstündə 30 manat pul olub. Bir de şəxsiyyət vəsiqəsini götürüb bitdi. Allah mən şok. Bir müraciət elə bəlkə qızına, Məryəm eşidir bəlkə səni, bəlkə deyəcəklər. Məryəmim, anam hardasam. Məryəmim, səndən çox nikar anam qızım. Anaya yığ balam. Ürəyim partlayır Məryəm. Üç gündə bilmirəm necə yetir gecə yatmıram Allah şahiddi. Başım səcdədə sən üçün dua eləyirəm anam. Bütün pisliklərdən Allah səni qorusun balam qayıt. Kayıt kızım Allah için kayıt balam. Burada olmuşam vallahi billahi bilmirəm. Meryem eşitirsən sən anaya Allah xətirinə kızım bir imkanın varsa bir zəng elə bir şey yaz bilim nəfəsin gedir gəlir. Heç nədən qorxma heç nədən çəkinmə vallahi billahi ki heç nədən qorxma çəkinmə. Sən məni balamsan sən məni canımsan kızım. Allah için balam kayıt. Meryem, Meryem, adın ne güzel attı. Necə müqəddəs bir addır, Məryəm. Belə bir adın sahibi ananı, o zəhmət çəkib sizi böyüdən ananı bu cür vəziyyətə salar mı, bala? Kənarda, küçələrdə, sosial şəbəkələrdə həyat yoxdur. Həyat ananızın, ailənizin, sevdiklərinizin yanındadır. Nə qədər mən efirdən bunu deyəcəm? İllərdir efirdən sizə bunu səslənirəm ki, analardır sizin sığınacaq yeriniz. Sizi bu dünyada Allahdan başqa sidqi ürəklə sevən anadır. Anadır, anadır. Ondan başqa yar yoxdur. Yoxdur, yoxdur. Siz nə edirsiniz? Siz ailələrinizə niyə bu zülümlər, niyə bu analara? Anaya baxıram necə zəhmətkeş bir anadır. Tək başına üç uşağını böyüdüb saxlayıb, amma ananın da günahı var. Allah ana, ata, o ata ölmüşdürsə, bu cür qeyrətli əmiləri evinə gəlib getməliydi. O uşaqlar bu əmilərin nəzarəti altında böyüməliydi. Xanım, incimeyin, bunların nəzarəti altında böyüməliydi. Bu cür qeyrətli, namuslu kişilərin nəzarəti altında böyüməliydi sizin. Ayrılanda, ölümlər olanda bu o demək deyil ki, siz bitti hər şey. Onların qanıdır, canıdır, qardaşının balasıdır, yadigarıdır. İndi buyur bax, get Murad Hüseynzadələri axtar. Bu cür əminin yanında o Murad Hüseynzadə kimi uşaq-muşaqlar o qızı evindən çıxara bilməzdi, nə də gecə saatlarında ona yazı yaza bilməzdi. Bax, bu cür əmilər dayansaydı o qızın başında. İddialarınız, ambisiyalarınız, egolarınız uşaqları məhv eləyir. Məhv eləyir. Baxın, buradadır. İkisi oturubdur burada. Özü də bu cür əmi. İnanın səslə ağlayırdı. Xoşqədəm xanım. Siz görmədiniz. Əmi ilə ağlayırdınız. Səsi hıçqırtısı məni ağlattı. Ana ola bilər, üç uşağı böyüdə bilər. Amma ana uşağı tədrisdən yayındırıb. Uşağın evdə ağlı başında, əli yerində, ayağı yerində heç bir problemi olmayan uşaq niyə evdə təhsil almalıdır? Çox doğru dediniz. Uşaq sosiallaşmalıdır, uşaq çıxmalıdır, məktəbə getməlidir, sinif yoldaşları. Bu düzgün deyil. İndi mən bilmirəm Məryəmi necə axtarım. Məryəm, mən sənə müraciət edirəm. Məryəmi saxlayanlar, yanında olanlar, rica edirəm sizə, anonimlik qorunur. 050-501-0147-yə zəng edin. Məryəm, yanındayam qızım. Bütün dəstəkləri sənə verməyə hazıram. Bütün hallarda anan sizin üçün əziyyət çəkibdir. Ananı o cür gözyaşına boğmaq, ananı o cür incitmək Allah qarşısında çox böyük günahdır qızım. Və özün də bu müqəddəs ayda oruç tutursan,
bu gözəl ayda, bu müqəddəs ayda insan öz sevdiyini bu şəkildə incidərmi bala? Heç kimsəyə inanma. Anana, ailənə inan, mənə inan. 050 501 01 47 əlaqə nömrəmizdir. Zəng et bizə, qısa bir ara var. Qısa bir aradan sonra davam edəcəyik və məlumatı olanlar rica edirik. Bizimlə əlaqə saxlayın, kanalı da dəyiş. Məryəm axtarılır. Məryəmlə bağlı xəbəri olanlar, lütfən və Şahin o nömrələrdən kim mənə cavab verir? Anası müraciətini bu formada eləməlidir ki, Məryəm, dön gəl, mən sənin məktəbini bərpa eləyəcəm. Məktəb oxuyacaqsan, yaxşı ali təhsil alacaqsan və gələcəyin yaxşı müəlliməsi, yaxşı həkim olacaqsan. Bu şəkildə Məryəmin anası məncə müraciətini eləsin. Çünki 14 yaşındakı uşaq bağlı qapılar arxasında qalmamalıydı. Əlbəttə ki, təhsilini yaxşı məktəblərdə davam elətdirməliydi, gələcəyin yaxşı mütəxəssis olmalıydı. Mikrofon. Necə? Basta olanda uşaq qaçmağa meyil eləmir də, qardaş. Yəni, bu qaçmaq bunun beynində varsa... Beynində ona görə olur, də elə? Niyə çünki fərqli bir məhz, çox üzr istəyirəm. Bu demək istəyirəm ki, bu bir gün qabaq itməmişdən qabaq, kimlənsə danışıqda həmən nömrəni... İndi harada danışıb? YouTube-da danışıb. Əgər bu tədrisinlə, təhsillə məşğul olmuş olsaydı, üzr istəyirəm. Zeyfurov ki, sənlə bir gün qabaq danışıb, deyib, hə, danışıb, amma mən onu qaçırtmamışam, nə də mənlə getməyib. Bir insan sos... Nə oldu? Sən o səhərsi günü telefonu niyə söndürdün? Bəli, əgər sənlə qaçmamışsa, niyə bir saniyə qaçmamışsa, imkan verək adam danışsın. Dinəm, qardaş, mən buradayam, gəl mənim evimə bax. Lab, sən evində olmasa da belə, sən onu neftçilərə kimi gətirdimsən. Bəli. Neftçilərdə sən atananan deyib ki, lazım deyil o qız bizə. Qoymuşsan orada. O qızı qoymuşsan orada. 14 yaşlı bir uşağın cinayət etmişsən. O qız da geri qayıtmıyıb utandığına ki, mən evdə qaçmışam, ona eytibar edib gəlmişəm də, bildin nədir? Ya da haradasa belə sıxılıb oturub. Onu tapmaq lazımdır. Polis idarəsinə mən dedim ki, bu bir gün itməmişdən qabaq. Həmiyə sual verə bilərəm mən. Yox, bir dəqiqə. Muradın babası telefon xəttindədir. Alo. Arif kişi, xoş gördük sizi. Sağ ol. Xoş gördük. Xoşbədən xanım. Arif kişi, harada doğulunuz Murad? Evdədir. Babasısınız daha doğrusu. Nəvəsi, nəvəniz? Xoşbədən xanım, siz bu rayonu yaxşı tanıyırsınız. Dərinə getək, mən də tanıyırsınız. Mən dövlət qulluqçusu olmuşam uzun müddət. Çox gözəl, çox gözəl. Amma mənim tanıdığım insanın o nəvəsi 14 yaşlı bir qızı aldadıb gətirib, sonra da yarı yolda qoya bilməz. Heç vaxt ola bilməz və eləyə bilməz o. Mənim ailəm deyil olsa, o Rüstəm kiri barmağın bir kəsim ataram, mən kəsim onu ataram. Bizim ailəm elə ki... Mikrofona danış, mikrofona danış. Onun səhərsi günü sizin nəvənizin niyə telefonu sönülü olur? Alo. Bəli, bəli, eşidirsiniz nədir? Deyir ki, bir gün öncə danışıb və sonra, bir gün sonra niyə onun telefonu niyə bağlı olub? Mənim xahişim nədir? Bu polis idarəsi var, həmən telefonları götürsün, baxsın görə həmən vaxtda. Bir saniyə, deyən bu cavab versin sonra. Bir saniyə, bəli, bəli, buyurun. Bir dəqiqə, bir dəqiqə. Bəli, buyurun. Niyə xəbəri yoxdur deyirsiniz? Ay, xoş gələm xanım. Buyurun. Ondan əgər mənim xəbərim olsa, bütün ailəli şəhərlə cəza deyəsək, onu çəkməyə mən hazıram. Mən elə şey eləmərəm, bizim ailəmiz rayonda nümunəvi ailədir. Mən təhsil işləyəm, mən uzun müddət naykomda, spalkomda o vaxtdan işləmiş adamlardanım. Mənim ailəmdə elə şey ola bilməz. O bir-iki dəfə telefonla danışıb, indi yox açıb. Onlar da bizə gəlmişdi, söhbət elədim, evi də aparım, göstərdim, uşaqla danışdım. O uşaq sadəcə nidanın üçünü doğurmuş, uşaq da 6 aylıqdır. Bir bana, evimizdən o qırağa çıxmayıb. Siz verə bilərsiniz, mən uşaqla danışmaq istəyirəm. Verin uşağın atası ilə danışın, verin uşağın özü ilə danışın. Mən niyə baba ilə danışıram, ey? Mən uşağın atası ilə də danışa bilərsiniz. Buyurun, zəhmət olmasa, verin, mən ata ilə danışmaq istəyirəm. Verin, ata ilə danışın. Bizə də o atası uşağın. Biz evdə deyilik, biz kənardayıq, onun atası ilə bir yerdəyəm mən. Verin, danışın. Aha, buyurun. Mən də açıq. Məryəm. Məryəm axtarılır, əziz tamaşaçılar.
Şəklə diqqətlə baxaq, şəklə diqqətlə baxaq. Məryəmi tanıyıb bilənlərdən rica edirəm. 055-501-0147-yə zəng etsin, canlı-canlı. Efirdəyik, bu o telefon efirdədir, buradan cavab veririk. Məryəm, sənə müraciət edirəm qızım. Məni izləyirsənsə, xəbərin olsun, əmim burada, anam burada, bala. Ailən sənin heç bir günah görmür. Siz də müraciət edin. O bilək ki, haradasan, kim nəsə qoşulub getmirsənsə, özün bilərsən. Amma bilək ki, haradasan. Bəli. Yo, o da yanlışdır. Özün bilərsən demək ki, yanlışdır. O adam əgər evdən çıxıb gedibsə, yo. Yo, yo, elə deməyin ki, o uşaq, yəni daha uşaq, yəni 14 yaşında bir uşaq, özün bilərsən deyə bilməzsiniz. Nə desin, ay Öcan bəy, nə desin? Yəni, arkasında durmalıdır. Məcburdur, məcburdur. Uşaq aklına uyub da. Əmi demək istəyir ki, sıxmayacaq, heç nə bilmirik. Bəli, nə iləsin, nə sıxmayacaq? Bir dənə desin ki, mən orada sıxılıram. Oxumuram siz dəyənlərkən, ondan da razım, o zor əl eləyədim. Amma mən sıxılıram evdə, mən buradan sizlə yaşamadım. Qorxur da qız, geri dəyəsə olur. Hoşqalim hanım, çox özür istəyirəm. Çox özür istəyirəm. Baxın, günümüzdə evlilik yaşı o qədər düşdü ki, o qədər düşdü ki, məktəbdə olması gərəkən uşaqları tutub ərə verirlər. Gerçəkdən o qədər düşdü. Bununla ilgili inşallah büyük yaptırımlar olar ki, biz də bu cür hadisələrlə qarşılaşmayız. Amma bu qız zaten evdən çölə çıxmır da, yəni bu uşaqla qaçdığı muhtəmələn bariz bəllidir. Bariz bəllidir. Oğlan telefonu niyə sönüb onu səhərsin? Raul bəy, xoş gördük sizi. Bir dəqiqə, Muradın atası telefon xəttindədir. Raul bəy, xoş gördük sizi. Xoş gününüz olsun. Xoş gördük, xoş gördük. Yəqin ki, olanlardan xəbərim var. Var, bu iki gündə başımıza vallahi ilə biz də narahatız. Qalmışıq belə. Ayın 25-də oğlunuz harada olubdu? 25-də imtihandaydı, nə? İmtihandaydı. Bakıda, eləmi? Yox, Beyləqanda imtihandı, burada. İndi siz danışın, qızı hara çağırın? Əgər Bakıda imtihanda olubsa, o bəs nətər 24-ü danışıbdı qızla 24-ü gecə? Yox, Bakıda olmuyor axı bu uşaq. Ola bilər o Bakıda olmuyor, mən demirəm o sırf Bakıda olub. Fakt o danışıb neftçilər söhbəti ki, gələrsən neftçilərə, o qız da gedib neftçilərə sənin oğlun telefonu söndürüb, qız görüb ki, bu oğlan qız aldanıbdır. Yox, bu Bakıda olmuyor, qardaş burada araşdırın, baxın. Qardaş, sənin oğlun o qızla danışıb danışmayıb. Danışılıb, Bəs danışıbsa, əgər danışıbsa. Həmən günü də anası ona qarşı. Bir dənə söz deyim də, bu danışıbsa, bu rayonda geçsin, oxusun da bu qızla nə danışır telefonla? Neftçilərə nə gətizdirir? Ay, yox, neftçilər nədir? Burada sənanı... Mənim bir dənə xanışım odur ki, bu oğlanın telefonu polis idarəsində, bağızın görək, 25-i bunun telefonu niyə söylülür? Qardaş, danışıb o demək deyək ki, o aparıb. Bir dənə, mən 24-ü... O qızın oğlandan başqa danışdığı yox. Ola bilər, anası da şiddətlə qalsın, o da ola bilər. 24-ü danışıb, 25-i bunun niyə telefonu söylülür? Ola bilər də sönüb deyəndə o demək deyək, 140 ağır maddədir. Bir dənə söz deyək. Yaxşı sual verin, doğru sual verin. Bir dənə söz deyək. Bir dəqiqə, 24-ü bu telefonu 25-i işləsəydi, açıb desəydi, qardaş, məndə xəbər yoxdur, istəyirsən, durun, gəlin, qonağımız olur. Burada yoxdur uşaq, mən də ondan danışmışam, o demək deyil, mən aparmışam. 26-sı da zəif vururam, deyir qardaş, get polisə ver, polis özü araşdıracaq. 25-i. Ay qardaş, mən onu bağlamışam ki, sual verməyə, imkan verin də. Raul, Bəli. Oğlunuz həqiqətən sizə zəng eləyib, dedi ki, mən bu qızı evə gətirirəm və siz də ondan imtina elədiniz. Yox, elə bir söhbət olur, uşaq deyil bu. 17 yaşı var. Uşaq deyil, bunu görsən, heç o yaşı verməzsiniz, bunu... Bu o yaşı vermədiyim YouTube-un canlı yayımında nə qızla, qız axtarır, qızla yazışır. O, valla YouTube-da mənim gözü görsünüzə, Bazarbaycanda olsa problemdir, bu öyle bir problem deyil. Böyük bir dedi ki, fəhlədir, oğlan deyib ki, fəhləşdir. O, iki dəfə telefonla danışmışdı, ondan deyil, danışmışam ki, dəfə. Mən bilmək istəyirəm, oğlunuz işləyir, Murad işləyir? Yox, işləmir, məktəblidir, hələ hazırlaşıdır. Məryəmin anası məni eşidirsə, mikrofonu alsın və mənim sualıma cavab versin. Yox, anasının yanında dəyəm, axı, mən orada dəyəm. Ay, qardaş, bir dəqiqə. Məryəmin anası, mənim sualıma cavab ver. Muraddan başqa oğlanla da danışıb qızınız? Bəli, o danışılır. Siz haradan bilirsiniz? Siz bu qızın yanında...
yanındaydınız. Bayaqdan tanımırdınız. Oğlun boynunu açsan ki, kimdəsə. Oğlun sənin telefonu, telefonu bağlayacaq 25-i kimdən. Bəli, bəli, eşidirəm. Mən sual verirəm. Qızınız Muraddan başqa oğlanla danışıb yayın. Yox, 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 xanım, danışmayın. Yalnız Muradla mı xayiş edin? Bəli, bəli, çünki bu uşaq bir günlük yazıb. O günlüğün içində sırf Murada ait sözlər yazıb. Nə yazıb o günlükdə, nələr var? Yazıb ki, Murad deyirmiş ki, mən Murada dedim ki, bəs mənim atam dünyasını dəyişib. O da deyib ki, mən sənə ata qayğısı verəcəm. Bəs övladımız olsa, adın, yəni atanın adı Mehman qoyacam. Bu uşaq da atasına çox bağlı uşaq olub, həddən artıq. Aftası dünyasını değişenden sonra bu, bəli, bu uşaq kekələmə tutub, dili kekəlir bunu danışanda. Rahul, eşidin, ay Rahul qardaş, eşidin. Nə bilim, ev işlərində sənə kömək eləyəcəm. Bu uşaq başını pişirib bu adam. Polis bir araşdırsın ki, bu, eşidirsiniz Rahul? Bəli, eşidirəm, biraz səsiniz çox pis yanır. Yəni, xanım deyir ki, evdə günlüyü belə var Məryəmin. O günlükdə belə tək yazdığı Muradla bağlıdır. Muradın ona atasının unutduracağını... Yox, indi bə, qohumları da gəlmişdi. Mən də 30 durdum, bir dənə zəhmət olmasa qulaq asa bilərsiniz. Bəli, bəli. Bəli, 30 durdu orada, bax, özlərin onlar qohumlarını göndərmişdir. Bəli. Nə bilim, dostlarıdır, qohumdur, bilmirəm. Qardaşlar gəldilər, oturduq bizdə. Çağır da çağırdı, deyib, bala, heç yədən, heç yədən, heç yədən qorxma. Nə var, açıq denən bizə köməkli elə də. Bu, aynə belə şey deyil, uşaq etirdi. Dedi ki, gecə dəfə danışığım olur. Sonra amma orada Aysel adında onun rəfiqəsi var imiş, o qızın. Aysel adında rəfiqəsi, aha. Hə, o dostunun da qardaşı bu qızı istəyirmiş ya. Aha, Aysel'in qardaşı. Bəli, bəli. Hələ hətta buna Aysel deyib ki, o səni öldürə bilər, nə ara bilər. Belə bir söhbət ediblər, nəsə, açıq bir mürəddə tam orası. O söhbət oldu, ondan sonra dedi ki, vardır, gedin siz o Aysel kimdir? Bir dəqiqə, xanım, Aysel adında rəfiqəsi var Məryəmin? Xanım? Ay, Xumar xanım! Bəli, bəli. Aysel adında qızınızın rəfiqəsi var? Xeyr, xeyr, yoxdur. Siz hardan bilirsiniz var və yaxud da yoxdur? Heç nədən sizin xəbəriniz yoxdur, ay bacı. Bu uşaq bütün günü evin içində olan uşaqdır. Evin içində, bax, görürsünüz oğlanı. Nəfər evin içində oldu ki, bu Beyləqandan Muradla danışıb. Buradan Aysel deyilir. Yazışmışsın bir oğlanla. Allah bilir, başqası ilə də yazışıb. Mən bayaq dedim, axı ki, bu uşağın telefonu valideyn nəzarətində olub. Yəni, elə bir proqram var ki, valideyn nəzarətində olub. Görürsünüz, amma yaxşı nəzarət eləyə bilir. Deyir, 25-ə oğlanın telefonu sönük olub. Onda necə zəyləşib görüşüb? Oğlan qorxu da söndürə bilər də. Oğlan yazışma olur. Bildim, olsun da. Qorxu da söndürə bilər də, qardaş. Az yaşlıdır da, qorxub söndürə bilər. Anasının bilmədi, Aysel'im. Kız günorta çıxıb. Kız evdən günorta çıxıb. Səhər danışmalıydı o oğlanla. Sonra çıxmalıydı da, evdən çıxanda danışmalıydı. Bu oğlan Beyləqandadır, hara çıxa bilər? Mən çıxıram. Oğlanı çıxacaq. Oğlanın telefonu sönüyor. Oğlan tək oradan çıxmasın da. Oğlan oradan çıxmasın da. Beyləqanlı oğlanla bunun əlaqəsi yoxdur. O gedibsə başqa yerə gedib. Çünki o uşaq ev uşağıdır. Görürsünüz ki, ziyalı ailədir. Evdən eşiyə çıxmış. Yox, o da bir uşaq. Adiyyatı yoxdur. Adiyyatı yollada bilər də, başqa nətər ola bilər. Bu məsələ ilə bağlı Muradın üstünə getmək olmaz. Murad da bir uşaq. Murad sadəcə olaraq danışıb telefonda söndürüb, yaxasını çəkib bununla. Murad əgər ona ümid verib neftçilərə kimi gətizdirib söndürsə, bir dənə söz deyim də, da mən qulaq astım. Murad yaxasını çəkib bundan. Bir dənə qulaq astım, mən dedim, əgər onu yalanla niyyətlə aldadıb neftçilərə kimi gətirib telefon söndürübsə, 25-i. Sən nə bilirsən neftçilərə kimi gətirib? Neftçilər söhbəti də var idi. Nə də var, nə də? Anasına deyib ki, neftçilər haradır, şəhərdir. Yoxsa nədir o ilə? Siz nə bilirsiniz, Murad onu çağırıb ora? Bilmək olmaz. Murad özü deyil. Bu ağır cinayət deyil. Ağır cinayətdir ki, mən buradayım. Mən cinayətlər... Yox, yalıb bir adamı iftiham eləmək düzgün deyil. Heç bir cinayət yoxdur burada. Yoxdur, deyirsən cinayətdir. 144-cü maddədir. 14 yaşlı uşaq. Ay, Seyrəm əli. Cinayət nədir, deyirsən? Bir dəqiqə, qardaş. Seyrəm əli, siz hüquq şahsınız. 14 Qaçırdılar. Siz nə bilirsiniz? Muradın valideynləri sizin üstünüzə düşəyir. 14 yaşındakı uşağı aldadıb evdən çıxardan Murad olub. Biz demirik ki, bu dəqiqə Muradın yanındadır. Amma Murad onu yerini bilə bilər. Hara gətirir, hansı rayona gətirir. Çıxma cinayət məsuliyyətini yaratmır. Bir dənə söz deyim də. Bir qızla danışırlar, çıxardım telefondan gəlib Murad'a yaxasını. Qızla baxıb ki, aldanıb.
Bir-bir siz deyirsiniz ki cinayet öldürdünüz. Olmasa arada danışmıram ki. Bir dakika. Yok, indi danışsanız siz. Bir dakika deyirsen bir-bir danışa. Bir-bir danışa. Bir saatin veriliş başlayayım, ben de danışırım. Yok, bir saatte başlamayayım. Ben danışamıyorum. Ben sizin iradınızı kabul etmedim. Bu iradınızı kabul etmedim. Hayır, edirəm, bir-bir danışam. Amiyam, benim sualım var, koymur. Bir dakika. A, o danışmanı değil. Ben danışmanı. Gelmişsen burada, problemi bir danıştır. İndi kulağı asıl, ben sana sual veririm. Bir dakika, bana sualıma cevap ver. Hem sen, yaxşıdır, təqdirə layiqdir, kardeşin kızını aktarsan, ala. Bu sen namusun, şerefin üstüne gel. Rahmata gelen kardeşimin yadigarı, bu ala. Bunu koydu kırağa. Sen bana sualıma cevap ver. Kız mektebe gelmirdi, evde tahsil aldı. Sen bu barada malumatın var idi. Bir tane söz deyin, bir tane söz deyin. Sen bana sualıma cevap ver. Siz bu uşağı tapını ortaya koyun. Kardeş, anı ver senin. Yine ben buraya çıkmak sebebim o mektebe gidip gitmemek de öyle. Yok sen namusunu aktarır. Ben buraya çıkmak sebebim odu ki uşağı bu Murat kimdirse neftçilere kadar getirdir, telefon sordurur. Onun təhsildən yayılmadan, yayılmadan doğuran səbəbdir. Meryem aktarılır, tamaşaçılar. Meryem, məni izləyirsənsə və ya Meryem'in yerindən xəbərdar olanlardan rica edirəm. 050-501-0147 və qaynar xətlərimizi görürsünüz. Bizimlə əlaqə saxlayan 14 yaşlı bir qızımızı xilas etməliyik. Və siz tamaşaçılar mənə kömək edəcəkdir. Mən buna inanıram. Qısa bir aradan sonra davam edəcəyik. Ümhan uşaqları üçün Rusiyaya getməyə razılıq verdi. Hər şey etməz, önəmli ki, bu balamın yanında olun. Əgər o məsələ Rusiyada məhkəmə müstəvisinə qalxarsa, sizə cinayət işi açılacaq. Qardaşı etiraz etdi. Bu gün olub bu günə salan, qaynənəsi. Seçim qarşısında qalan Ümhan hansı addım atacaq? Uşaqlarıma görə, yoldaşıma görə gedirəm. Yoldaşım pis adam deyil. Kim garantiya verir ki, o qızın başına orada bir iş gəlməyəcək? Birazdan səni axtarıram da. Davam edirik, tamaşaçılar, davam edirik. Bu arada mən qeyd edeyim ki, aksiyalarımız da var. Bu aksiyalarımızda iştirak edin. Nevroloqumuz Jailə xanım Qarayevanın yanında aksiyalarımız var. Bütün nevroloji problemlərinizlə bağlı baş ağrısından, yuxu pozuntusundan, miqreninə, baş gicəllənməsi, epilepsiya, uşaqlarda kəkələmə, tiklər varsa, Sənax Daramın adından Jailə xanım Qarayevaya zəng edin. Ümumi müayinələrdə sizə xüsusi endirimlər olacaq. Türk Nevroloji Dərnəyinin üzvü Jailə xanım Qarayeva həftənin 6 günü həyat klinikasındadır. 050-363-1002 əlaqə nömrəsidir. Aytən Sonsuq Mərkəzinin rəhbəri 20 apreldə Göranboyda MediLife klinikasında olacaq. 10 il, 20 il, 30 il uşağı olmayanlar indidən doktorun qəbuluna yazıla bilər. 050-455-8282 əlaqə nömrəsidir. Zob doktorumuz Xəqayni Həsənovun yanında aksiyalarımız var. Sabah Bərdədə olacaq. 28 mart gözəl Bərdəyə gəlir zob doktorumuz. İndidən doktorun qəbuluna yazılın. 3 aprel Sabirabad, 4 aprel Quba, 10 apreldə Gəncədə olacaq. 050-603-8182 əlaqə nömrəsidir. Şahda Quba Truskavet sanatoriyasında gözəl bir aksiyamız var. Gedirsiniz, nə alırsınız? Azərbaycan. Neysə istirahətə gedirsiniz. 5 günlük gedirsinizsə bir gün. 10 günlük gedirsinizsə Sehran bəy, xanımınızla sizi birlikdə göndərirəm 10 gün. Bir gündə mənim adımdan 3 gün. 3 gün istirahat, Sehran Bey için 3 gün, sizin için 2 gün, qiymətlərdə hər şey, check-up'ı, müalicəvi prosedurlar, 3 dəfə qidalanma, hər şey. 050-666-6094-də zəng edin və təbii ki, nömrə 1 psixologiya mərkəzində aksiyalarımız var. Uşaqlarınız kekəliyirsə, yaddaşında, nitqində problem varsa, 28 may Xalqlar Dostluğu Lənkəran bölümündə ilkin konsultasiyalar Sənax Daramın adından zəng edənlər üçün ödənişsizdir. 051-563-0147 bu aksiyalar sizin üçündür. İştirak edin və bax bu günləri burada nə qədər bizim gələn tamaşaçılarımız var. Cahit Şahbazov üçün 20 nəfər göndərməliydim. Bugün kim var? Əllərinizi qaldırın. 1-2-3-4-5-6-7-8 vay 9-10-11-12-13-14-15-16 16 nəfər Cahit Şahbazov üçün gedəcək, qeydiyyatlarını aparacaq və digər doktorlarımız üçün də hər gün efirdə olan doktorlarımız üçün. Məsələn, sabah efirimizdə kim olacaq Şahin? Sabahki
Ayten Əliyeva. Bizim deməli sabah kimlər gələcək? Biz doktorlara buradan hər gün bizim efirimizdə olan doktorlara verəcək. Cahit Şahbazova olmadığı üçün efirdə özü xahiş edib, ona görə onlar bugün gəlibdilər və buradan da yönləndirəcəyik. Amma sabah bizim studiyamızda qulaq burun boğa cərrahı olacaq, Azər bəy olacaq. Azər bəy üçün 5 nəfər pulsuz qulaq burun boğaz cərrahiyyəsi istəyənlər, bəlkə də estetik istəyənlər veriləcək. 10 nəfər Ayten Əliyeva, kök hüceyrə üzrə mütəxəssimiz, sabah studiyamızda olacaq. Bizə müraciət etsin və Əli Osman Qədimbəyli. Bax, bu üç doktorumuza ehtiyacı olanlar sabah studiyamızda olsunlar, pulsuz, parasız müalicəyə göndərək. Gör nə gözəldir, ay Seyran bəy. Vallahi da, sən axtarramla var. Evet. Var, yox de, bir dənə. Vallahi, sizdən də yox. Seyran bəy, siz, sözümü kəsir, imkan vermir cəmaat danışsın, amma sevirəm ona. Seyran Bey çok güzel bir insandı. Bir hanımını da buradan salamlıyorum. Bu güzel bacılar kimlere aktarırdınız? Al mikrofonu. Yardım edek, yardım edek hanıma. Harda aktarırsınız kardeşim? Moldova'da aktarırım. Moldova'da aktarırsınız. Neçe iyiydi siz kardeşinizden habersiz iyiydiniz? Demir olar ki 20 il bundan qabaq bilmişəm. Adın soyadın deyə. Aa, 20 il bundan qabaq bilmişsiniz ki, orada bir qardaşınız yaşı var. Bəli, heç ümumiyyətlə görməmisiniz. 20 il bundan öncə kim sizə dedi ki, qardaşınız var Moldavada? Hə? Nənəm babam deyə. Bu qardaşınız Qurbanov Ruslan Heydər oğlu. Bəli. Yaxşı, bu niyə gedib orada qalıb? Ya orada qalmayıb, Xoşqədəm xanım. Atam orada sujit eləyəndə. Hərbi xidmətdə olanda. Bəli, orada evlənib komandirin qızı ilə. Yaman yerindən evlənib. Evlənib gəlib bura 6 aylığında onun babam nənəm o vaxtı deyib. Komandirin gör harada bu, bak komandirdən. Atam da gözəl insan olub, onu dərdim. Və orada deməli komandirin qızı ilə evlənib. Əsgəri qutarandan sonra gətirib bura. Babamla nənəm narazı olub ki, mən qızıma, oğluma buradan faytondan Azərbaycan qızı alacaq. Altı aylığında ondan sonra atam yoktu. Ondan sonra da əlaqə yoktu. Ondan sonra əlaqə yoktu. Məktub yazma, gəlmə, şey, getmə, aliment verme yoktu. Verib atam 18 yaşında. Aliment verib onu. Verib. Burada var da bacı, o qardaş bacı sizindir, yoksa o ayrıdır. Yok, mən. Siz burada başka bacı qardaşın var? Burada başkaları var, profesor. Mən axtarıram da ata vəsiyyətimi yerinə yetirəm. Yaxşı, nə olar? Sən axtarırsan, əsas onu axtarırsan. İstərdim ki, atamın vəsiyyətini yerinə yetirəm, qəbrin üstünə. O mən bunu Jiminyaya da vermişdim. 2007-dən axtarım, tapa bilmirəm. Ay bacı, o uşaq sizin atanın qəbrini neynir? Atınız o oğula sağlamaq lazım idi. Sən Allah qəlbinə deyib. Yox, Zülfiyyə xanım elə deyib. Elə deyib, Zülfiyyə xanım olam. Allah rəhmət eləsin. Mən qardaşımı gəlib bağıma basmaq istəyirəm. Demək istəyirəm ki, 4 bacı, 2 qardaşım var, onun tək deyil. Mən onu üzrə istəyirəm. Yox, hala axtarmaqda təbirə layiq hərəkətləri. Halal olsun. Bir atam da rəhmətə gedəndə vəsiyyət elədi ki, xahiş edərdim ki, o bilməsin təkdir. Axtarın tapın. Atam eləyə bilmədi. Mən çox istərdim onu. Bu xeyirxalq işdə bacı qardaşlarım üçün. Əcəb. Çox istərdim. Mən sizi alqışlayıram. Amma siz bir axtardınız. Tək sizi çox istəyirəm. Mən də sizi sevirəm. Allahım da olsun 2007-dən ümidim bir dənə sizsiz. Jdiminiyə orada verdim. Mən axı 2007-də yox idim. Yox, 2007-də verdim Jdiminiyə. Hə, 2007-də orada. Bəli. Mən 2010-dan. Qurban olmuş sizə. Can. Mən demədim ki, qardaşını axtarmaz. Amma atanın qəbrini üstə lazım deyil. Bayram Ovşahlar Rızaqulu oğlunu axtarır. 1999-cu ildə Nasibirskidə itkin düşüb. Şəklə diqqətlə baxaq. Çəkili verək və bütün orada bizi izləyənlər var, könüllü üzvlərimiz var. Xəbəri olanlar, tanıyanlar, bilənlər, xatırlayanlar, qaynar xətlərimizə yaza bilərsiniz. Buyurun, can, can bacı. Benim iki qardaşım itkin düşüb, biri də şəhid olub. Evdən eyni çıxıblar, o da itkin düşüb, bu da itkin düşüb. Xahiş eləyərdim mənim qardaşımı. Yerini bilənlər. İki qardaş, biri şəhid. Biri şəhid olur, Şahlar Şahbaz adları da cüddü 71-72-ci il təbəllüddüdürlər. Yəni, anam kömüldü. Anan həyatdadır. Xeyr, həmşə, mən 4 ildir sizin yanınıza gəlib gedirəm.
Həmişə deyirdi ki, ayna tapacaq mən. Şahlar tapacaq, ayna tapacaq. O qədər sizlə çəkizə çəkdirirdim, rəhləndirirdim. Görünmədə anam rəhmət edəcək. Gözüm yoktur benim malda servetten, servetten, servettim uyum. Ben senin derdine yanarım kardan aş, kardan aş, kardan aş. Ben senin derdine yanarım kardan aş, yanarım kardan, kardan. Gözüm yoktur benim malda servette, servette, servette uyum. İnşallah ananın dolu şad olur. Senin dağlıysan şekillerini qəbrin üstünə vurmuş ikisinin de. Onun da yükünü ona yine yükləmiş yükünü. İnşallah Novosibirsk'dan bizi izleyenler de var. Balaca aktarışta... şehirdi, Leninsk, Kuzninsk şehirdi, balaca şehirdi. Kemerov vilayətinin orada yetişmiş. 20 yaşlı tek şahlar değil. Biz yüzlerle, minlerle aktarışlarımız var. Ve bizim könüllü üzvlerimiz var. Biz her zaman onlarla birlikte işledik. İndi de Novosibirsk'dan bizi izleyenler var. Bizim bacımız bir şehit bacısıdır. İki kardeşim biri şehit, biri de itkin. Bir şehit bacısını sevindirmek, bir şehit anasını o dünyadan ruhunu şad etmek. Halimi hiç kimse sormuyor kardeş, sormuyor kardeş, sormuyor kardeş. Halimi hiç kimse sormuyor kardeş, sormuyor. Rafik, biyoloji valideynlerini aktaran hardadır? Rafik, sensen. Mikrofonu bile ötüre. Hardan gelmişsin Rafik? Lənkəranın anam özüm Ağcabədə çoban işləyir. Ağcabədə çoban işləyirsən. Səni necə olubdur ki, veribdilər? Valla, bildiyim oldu ki, vəsiqədə yazılıb Cəlləbazarın Pirçib qəsəbəsi doğulduğu yer, amma Lənkəranda büyümüşəm, Kübra adında qadına veriblər. Kübra adında qadına veriblər, amma Cəlləbadda harada doğulmusan? Güya Cəlləbaz rayonu Pirçib qəsəbəsində doğulduğu yer. Cəlləbadın Pirçib qəsəbəsində doğulmusan? Bəli. Neçinci ildə? 75 yanvarın 10-u. 1975-ci il yanvar ayının 10-u. Bəs Lənkərana necə gəlmişsən? Kübra adında qadına veriblər. Kübra adında qadına veriblər, göz saxlamağa, bəli. Ananın adı, soyadı. Analığımın, bəli. Ananın, doğum ananın adı. Vallahi bilmirəm. Heç nə, nə ata adı, nə doğma, heç bir sənəd yoxdur. Heç bir sənəd. Sadəcə 1975-ci yanvar ayının 10-u Cəllabadın Prişib qəsəbəsində küb doğulur və Kübra adında bir qadına verilir. Bəlkə də bu həyat hekayəsi sizin üçün tanış gəlir və digər bizim, mən dünən məktublar oxudum burada. Qeyd edirəm, Şahin yenə də onu saxlayıb mənim üçün, dəyişməyib. Bu məktubları mənim üçün dəyişsə çox yaxşı olar. Günel Əsədova Fransadan bizə yazıb. Günel Əsədova da 5 avqust 99-cu ildə Azərbaycandan anadan olur. Anası Əsədova Nəsibə əslən Masallı rayonundandır. 4-cü uşaq olduğuna görə Günel Əsədovanı bir saylı uşaq evinə qoyulur. Və oradan da Günel xarici ölkə vətəndaşı tərəfindən övladlığa götürülüb Fransaya aparılır. İndi Günel Əsədova anası Əsədova Nəsibə və bioloji valideynlərini axtarır. Bizimlə əlaqəsi olan, bizə bu daha doğrusu məlumatı olanlar, Şahin məktubların hansını oxuyum? Deməli, Mürsəlov Afiz şəkili olan hardadır? Şəkilləri olan, hansı ki şəkillərini də verəcəksiniz Şahin Efirə? Mürsəlov Afiz Hafizoğlu. Yox, digər şəkillər, digər məktub.
diğer mektubumuzu verin. Şekli vereyim Efrem. Mürselov Hafiz'den başka şekiller de var. İndi onu da hazır eleyin. Ferhat bilir, ben ona göstermişim. Mürselov Hafiz oğlunu aktarırlar. Demeli Mürselov Hafiz Heydar oğlunu. Qeyd edeyim ki, Marina Nikolaevna ile 1989-cu ilde Sankt-Peterburg'da Vailova kendinde tanış olur. Hafiz Azerbaycan'a gelme isteyende Marina ona hamile olduğunu deyir. Ama deyir ki, uşağı tələf etdirəcək. Ama o bunu edə bilmir. 21-6 ay 1990-cu ilde uşaq dünyaya gelir, adını Hafiz koyur. Deməli, Hafiz ile mektup vasitəsiyle yazışsa da, oğlu olması barədə ona heç bir məlumat vermir. Uşağın 2 yaşı olanda oğlu haqda yazılıb, ancaq məktubun ona çatmasından əmin olmuyor. Bundan sonra Afiz uşaq evində böyüyür və atasının itkin düşməsini artıq qəbul edir. Afiz 2011-ci ildə ailə qurur. Həyat yoldaşının vasitəsilə illər sonra apardığı araşdırma nəticəsində bilib ki, atası Sumqayıtda 9-cu mikrorayonda yaşayıb, 2019-cu ildə ailəsi ilə birlikdə Amerikaya köçüb. Oğlunun adı Hikmət, həyat yoldaşının adı Sevil və iki bacısı olub. Mürselov Afiz Hafizoğlu. Atası Mürselov Hafiz Heydəroğlunu axtarır. Aldığı alınan məlumata görə Amerikaya köçüb o. Oğlunun adı Hikmət, həyat yoldaşının adı Sevil və onun iki bacısı olub. Digər şəkillərimizi verə bilirik. Fərhad, qısa bir ara. Ara. Qısa bir ara. Ara. Arap, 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 Meryem, kızım, Arap. Anan senin zengini gözlüyor. O danışa da bilmir. Telefonu elinde tutup, deyir ki, Meryem'in bu dəqiqə mənə zəng eləyəcək ve deyəcək ki, ana, buradayam, ağlama, gelin, sizi gözlüyorum. Ona göre anana bir zəng et, kızım. Anan hal-hazırda senin zengini gözlüyor. Ailə sənin yanındadır. Həyatda hər kəsin səhvi ola bilər. Sən inanmısan, sən yanlış eləmsən, etməməliydin, amma etmisən. Sənin heç kəs atası deyil. Bax, əmin buradadır. Bax, anan oradadır. Bacıların sənin üçün ağlayır və mən də bir xala olaraq yanındayım, bala. Çıx ortaya, anana zəng elə. Ananın telefonu əlində sənin zəngini gözləyir. Bir zəng. Hər hardasansa bir dənə zəvur biz axtarmayaq da sən. Anam bak gözlüyür zengini. Telefonu elinde. Zengili kızım. Ve Meryem. Aha. Ben sana deyirəm ki, anan senin zengini gözlüyür. Hal hazırda telefon elinde. Meryem ile bağlı haberi olanlar anonimlik de korunur. 055 101 01 47'ye zeng etsin. Meryem kapalıdır. Ben düzlüğünde açık şekil koymuşam. Xanəliyeva Meryem Mehman kızı. Digər şəklini də göstərək. Bu şəkildə evdən çıxıb, tanıyıb bilənlərdən rica edirik. Bizimlə əlaqə saxlasınlar. Ana bəlkə kızına müraciət eləsin. Bəlkə ana mikrofonu alıb, ay kızım, zəngini gözləyirəm. Bir zəng et mənə desin. Açıq şəklini göstərsinlər. Xanım, mən sizinləyəm. Meryemim, gözəl kızım. Ana buradadır, seni gözlüyür balam. Bir tane zengile bilim, bir tane nefesin gelir. Bir tane bilim ki salamatsan anam. Allah için balam, bir tane mene haberle. Ne olup ne olmayıp hiçbir önemi yoktu. Vallahi kızım hiçbir önemi yoktu. Hiç neden çekinme, her bir halde sen mene kabulsan. Bir tane kayıt gel Allah rızası için kızım. Hiç de vizme değil. Vallahi billahi hiç de vizme değil. Bir tane bilim salamatsan bir tane bilim nefesin gelir. Allah hatırına kayıt kızım. Ben eşidirsen sen. Herkesten xayiş edirəm. Allah için herkesten xayiş edirəm. Bu veli şamı yaysın birbirinin arasında. Belki görenler olar, belki bilmeyen, bakmayan olar bugün bu veli şamı. Meryem, ananı gözyaşlarına boğma. Bu müqəddəs gündə, bu gözəl gündə, benim gözəl adlı Meryem'im. Ailə seni bütünlüklə, bütün səhvlərinlə qəbul edir kızım. Üç körpəni anan tək başına böyüttü Meryem. Bu büyük bir günah da ananı bugün bu cür ağlatmak. Lütfen zəng elə kızım. Anan senin zəngini gözlüyor. Zəng elə balam. Zəng elə seni bir tane zəngimi gözlüyorum ki bilim salamazsan. Bir tane bilim ki senin nefesin gelir. Mənə bəst anam. Bir tane mənə zəng elə Allah xatirinə kızım. Eşidirsən sen.
055-41-47 əlaqə nömrəmizdir. Qaynaqətlərimizi görürsünüz. 14 yaşlı qızımızı xilas etməliyik. Bəlkə də pis əllərdə, bəlkə də pis bir yerə düşə bilər. Ailəsinə geri qayıtmağa utana bilər. Utanma, ana, utanma, əsla utanma. Hər bir halda mənə qəbul olsan, heç bir şeyin önəmi yoxdur. Bir dənə sənin canın salamat olsun. Mənə heç nə vacib deyil, heç nə. Bir dənə sən gəl, qayıt gəl. Aydındır, Məryəmlə bağlı bir zəng gəlmişdi, amma mən Ramal bəy təşəkkürünüzü verək, sonra bağlayaq efirə. Təşəkkürümüzü izləyək. Hər kəsə salam, mən Dəniz Mustafayev. Türkiyənin Bayburt Universitetində təhsil alıram. Hal-hazırda psixologiya ixtisası 1-ci kurs tələbəsiyəm. Universitetdə bizim üçün hər şərait yaradılmışdır və bütün imkanlardan rahat istifadə edə bilirik. Bu şəraiti bizə yaratdığı üçün Beynəlxalq Təhsil Mərkəzinə minnətdaram. Təşəkkürlər Beynəlxalq Təhsil Mərkəzi və çox gözəl bir xəbərimiz var, amma o xəbəri vermədən öncə mən sizə deyirəm ki, əziz valideynlər, təhsilsiz cəmiyyət kordur. Balalarınıza təhsil verin, qızlarınıza təhsil verin. Bütün qaranlıqlardan və cəhalətdən bizi xilas edəcək yalnız təhsildir. Və Beynəlxalq Təhsil Mərkəzi, yeganə təhsil mərkəzidir ki, uşaqlarınız Türkiyədə, Rusiyada, Avropa ölkələrində deməli imtahansız qəbul olunur. Bakalavr, magistratura, doktorantura dərəcələri üzrə staj, işlə təmin və qəbul sənədi əlinə alındıqdan sonra ödəniş. Bu fürsəti əldən verməyin. Yayı gözləməyin, uşaq bitirsin. İndidən müraciət edin. 051-401-44-43 də əlaqə nömrəsidir. Buyurun. Bəli, xoş gəldim xanım. Qeydiyyatlarımız başlayıb bütün universitetlərə demək olar ki, hər biri dövlət universitetidir. Tələbələrimiz, şagirdlərimiz daha doğrusu, hansı ixtisas üzrə təhsil ala bilərlər? Tip, diş həkimliyi, bütün mühəndislik fakültələrinin hər birində bədən tərbiyəsi, turizm, dövlət idarə etmə, gömrük idarəçiliyi, bütün ixtisaslar üzrə təhsil ala bilərlər. Qeydiyyatlarımız hal-hazırda davam edir. Ola bilər, valideynlərimizin sualı ola bilər ki, bəs hal-hazırda biz attestatı əldə etməmişik, necə müraciət edə bilərik? 11-ci sinifdə oxuduqlarına dair araşına müraciət edərək, istədikləri ixtisasa indidən qəbul ola bilərlər. Hətta istəsələr yerlərini indidən bronlaşdırıb, buradakı nəticələrini də gözləyə bilərlər. Əgər nəticə qan etsə, burada qala bilərlər, qan etməsə də yenə qardaş ölkədə təhsillərini davam etdirə bilərlər. Diplomlar Azərbaycanda tam olaraq tanınır və hərbi çağırış üçün də möhlət hüququ verilir. Bizim gözəl kampaniyamız var, onu da istəyirsiniz. Kampaniyanı neçə nəfərə? 50 tələbəyə. 50 tələbəyə? Təqaüd verəcəyik. Təqaüd verəcəyik. Ona görə indidən zəng edin 051-401-44-43 qəbul tələbə biletini alanlar 50 nəfərə təqaüd veriləcəkdir. Düşünə bilirsən, Rusiya, Türkiyədə, nə bilim, Avropa ölkəsində oxuyursan və biz 50 nəfərin təqaüdünü verəcəyik. Alqışlayaq Beynəlxalq Təhsil Mərkəzini. Minnətdaram və İsmail bəy. Bəli, İsmail Caymazın sujeti var. Bizim dəyərli... Eğer içerideki toplar damarlarda bozukluklar meydana geldiyse genelde ilaç tedavileri veriyoruz. Ama biz bunun çok böyle olmasını istemiyoruz. Çünkü devamlı ilaç kullanmaktan ziyade tedavi edebileceğimiz, lazerle yakabileceğimiz bir alan varsa bundan sonra hastalarımız çok rahat ediyor. Ama buraya ulaşmamak için, yani bu kısımda kalabilmek için dikkat etmemiz, erken doktora gitmemiz gerekiyor ve mutlaka ve mutlaka bacaklarımızı iyi kullanmamız gerekiyor. Ben Zeynalov İlham İmamoğlu, bu varikoz xəstəliyindən uzun müddətdir əziyyət çəkirdim. İsmail Caymaz doktora yaxınlaşıb öz müraciətimi bildirdim. Tübbi sığorta ilə gəlib, yəni əməliyyatım olundu, indi yaxşılığa doğru gedər inşallah. Allah onun canını sağ eləsin. Edera, tibbi də yeni era. Bizi bir alqışlayaq, doktorumuzu alqışlayaq. Bravo, çok sevinirəm ki, belə doktorlar. Bu cür professor bizim studiyamızdadır. Buyurun doktor. Öncelikle tekrar çok teşekkür ederim. Şimdi özellikle varikoz hastalığında erken doktora gitmek çok önemli. Bunu özellikle vurgulamak istiyoruz. Çünkü çok ileri gittiği zaman durum ne yazık ki artık tedavi sadece ilaç tedavileriyle olabildiği kadarıyla oluyor. Ama bu noktaya gelmeden ayaklarımız eğer keyitme, şişme,
yorgunluk, hiç geçmeyen yorgunluk gibi böyle problemler olduğunda lütfen doktorumuza başvuralım ki erken tedavi olabilirim. Ve qeyd edeyim ki Profesör İsmail Caymaz Medera Hospitalındadır. Yeni yaranmış venöz trob, diabetik ve diğer ayak yaralarındaki damar problemi, anevrizma, kanamalar zamanı embolizasiya, beyin infarktı, ürek tutmalar, bu hastalıklardan eziyet çekirsinizsə elə bu dəqiqə sən axtaramın adından zəng edin. Həkimin qəbulu ödənişsizdir. 070 840 1066 da əlaqə nömrəsidir. Doktorumuza təşəkkür edirəm. Bu aksiyalarımız da sizin içindir. Bugün İsmail Caymaz üçün gələn varsa efirdən mən xanım gəlibdir. Tabii. Doktor nə zaman gəlsin? Yarın isterse buyursun. Sabah gelsin. Sizi bizim emektaşlarımız yönlendirecek. Ve Beynəlxalq Təhsil Mərkəzinin aksiyasında iştirak edin. 50 nəfər tələbəyə təqaüd verilecek. 051-401-4443 əlaqə nömrəsidir. Nevroloqumuz Jailə xanım Qarayevanın yanında aksiyalarımız var. Nevroloji problemlerinizle bağlı müraciət edin. Sən axtarramın adından ümumi müayinələrə xüsusi endirimlər var. Həyat klinikasındadır. Əyləşir Türk Nevroloji Dərnəyinin üzvü Jailə xanım Qarayeva 050-363-1002 əlaqə nömrəsidir. Zob doktorumuz 28 mart Bərdədə, 3 aprel Sabirabad, 4 aprel Quba, 10 aprel Gəncədə olacaq. 050-603-8182 əlaqə nömrəsidir. Aksiyalarımız Çinar Oteldə də davam edir. Çinar və Qaşaltı Otelində bir gün Çinar Otelində qalan 99, Qaşaltı Oteldə 68 manatdır. Sən axtaramın adından zəng edin, bu aksiyalarda iştirak edin. 055-230-32-90 əlaqə nömrəmizdə. Aksiyalarımız sizin üçündür. Yararlanın. Bax, sabah Ayten Əliyeva gəlir studiyaya. Kök hüceyrə üzrə mütəxəssimiz, onun qəbuluna düşmək istəyənlər, pulsuz əməliyyata getmək istəyənlər, Araz Əlizadə gəlir, bizim qulaq burun boğaz cərrahımız, deməli sonra kim gəlir? Azər, bəli, Azər gəlir, qulaq burun boğaz cərrahımız, bəli, Osman Qədimbəyli. İndi mənə deyirlər ki, Ayten Səfərova da gəlib. Ayten Sonsuq Mərkəzinin rəhbəri isə 20 apreldə Göranboy Medilife klinikasında olacaq. Dostlar, indidən doktorun qəbuluna yazılın. Ayten xanım Göranboya gəlir. Xoş gəlir, 5 gəlir, verilişimizə də xoş gəlib. Əyləşin. Elə gələn kimi bəlkə təşəkkürünü verim. Elə gələn kimi buradadır. Buradadırsa gəlsin. Elə Ayten xanım sevinclə gəlsin də. Çünki Məryəmi axtarıram. Xan Əliyeva Məryəm Mehman qızı 25 martda Müşfiqdə itkin düşüb. İki şəkli var ekranda. Biri açıq, digəri qapalı. Məryəm, anan zəngini gözləyir qızım. Zəng et. Xoş gördük. Ay kızım, ay bacı, bu gülü hardan alırsınız? Bu sen Allah, bu böyle. Ben de hemşe elə bilirəm canlıdır, sonra baxıram ki yoksun. Neçə yaşınız var? Neçə il idi ki uşaq? 19 il. 19 il uşaq olmurdu, əminə, düzdüm. 19 ildə təbii ki mikrofonu yaxın tut, getmədiyin yerlər qalmıyor. Mikrofonu buyurun, yeniden danışaq. Deməli 19 il. 19 ildən sonra olub, yəni hamilə qalmışam Ayten xanımın sayəsində. 39 yaşım var. Şəhərin bütün xəstəxanalarında, İranda olmuşam. Yəni nə yaxşı ki sizin verilişiniz var, Ayten xanımı gördüm, gəldim. Və sonra da nələr? Sonra da sonucu bu, göz qabağında. Yəni İran, Azərbaycanda getmədiyin həkim yox və sonunda Ayten Səfərov. Ona görə bir Ayten Sonsuq Mərkəzini alqışlayaq. Regionun ən böyük, Respublikanın ən böyük mərkəzlərindən biridir və bugün artıq o Göranboydadır. Bugün artıq o qərb bölgəsini deyir ki, mən gəlirəm Göranboya, day Bakıya nəyə gəlirsiniz? Və belə bir mərkəzdir. Bütün əməkdaşlarınızı sizə alqışlayıram bu sevinc üçün. Neçə həftəlik? 3 aylıqdır. 3 aylıq. Əkiz gözdür, ay Allah, ay Allah. Bir alqışlar, Samirə götür də bunları, xayiş edirəm. Mən alqışlaya da bilmirəm, siz də alqışlatmırsınız. Siz də, çünki bu böyük bir xəbərdir, bu nəsil üçün, ailə üçün. Gözün aydın olsun. Mikrofonunuzu götürün. Çox sağ olun, çox minnətdarıq sizin vasitənizlə. Doğrudan da
sonsuzluqdan əziyyət çəkən insanlarımız, cütlüklərimiz bizə başvura bilirlər və sonuç əkizlərimiz. Gözün aydın olsun. Çox sağ olun. Təbrik edirəm. Gün o gün olsun ki, əkizlərinlə bura gələsən. Və mən təbii ki, Aytən xanımı və onun komandasını alqışlayıram. Bax, bu şəkildə sağlam analara, sağlam ailələrə Allah övlad bəxş etsin. Və buradan da deyirəm ki, Aytən Sonsuq Mərkəzinin rəhbəri hər ay Göranboy Medlife klinikasındadır. Daha gəlin Bakıda iynə vurdurmaq falan gözləmək yoxdur. 10 il, 20 il, 30 il uşağı olmayanlar, zəng eləyin Aytən Sonsuq Mərkəzinə 050-455-8282 əlaqə nömrəsidir. Ay Gəncəhli, ay Şəmkir, ay Tovuz, Bakıya gəlməyə ehtiyac yoxdur. Göranboy Medlife klinikası 20 aprel. Əyləşin. Teşekkür edirəm. Məryəmlə bağlı bir zəngimiz olmalıydı. Məryəm qızım, Məryəmi görən, tanıyan, bilənlərdən rica edirik. 050-501-0147-yə zəng etsin. Murad, Aysel, mən onsuz araşdırma aparıram. Buradan Məryəmə müraciət edirəm. Amma Murad, səndən doğruları istəyirəm. Nə bilirsən, de. Kömək elə. Samirə, biraz öncə bir mesaj gəldi. Bu arada Mərcan, o da iki aydı yox idi, onu tapdıq. İndi uşaqların ataları gəlibdir ki, balalarımızı istəyirik. Əmi gəlib. Xaneliyeva Məryəm üçün yazmışam. Sözüm var sizə. Tamam. Bir nəfər yazıb. Aysel, əgər həqiqətən deyilən doğrudursa, səni yerin deşiyindən də olsa tapıb çıxaracam. Özün çıx, məlumat ver. Ailə narahatdır. Bəli. 14 yaşında qızınız içsəydi, nəyini yərdin? Ayıb deyilmi? Ayıb deyilmi? Ayıb deyilmi? Nə vaxta qədər insanları, nə vaxta qədər insanları bu cür cahil fikirlərinizlə incidəcəksiniz? Siz o ananın yerinə qız mı böyütmüsünüz? Siz o ananın yerinə qız mı böyütmüsünüz? Ayıb deyilmi sizə? 14 yaşlı qızını, bir saniyə. Sizin kimiləri yerində susturmaq lazımdır. Sizin kimiləri yerində susturmaq lazımdır. 14 yaşlı qızını küçüyə mi atmalıdır? 14 yaşlı qızını axtarmamalıdır mı? Ayıb olsun sizə. Sizin kimi cahillərə nə deyəcək, nə inəyəcək deyənə görə bu günləri nə qədər elə qızlar evindən qaçır, nə qədər elə qızların anaları utandığından evindən çölə çıxmır. Sizin kimi cahillərə görədir. Bu necə yanaşmadır? 14 yaşlı bir uşaq səhv edə bilər. Gedə bilər, onu axtarmasın mı? Nə onu axtarmasın mı? Al, qızından deyir imtina elə. Nə danışırsınız siz? Uşaqdan imtina nə deməkdir? Həyatda heç mi səhviniz olmayıbdır? Yetər. Bəsdirin bu cahil fikirlərinizlə insanlara təzyiq etdiniz. Bugün valideynlər, övlad-valideyn arasındakı münasibətlərin də çoxu bax belə yanaşmalara görə bu vəziyyətdədir. 14 yaş qız gedibsə evdən, onu axtarmaq olmaz. Üz qarasıdır. Ayıb. Ayıbdır, ayıb. Həyatda heç mi səhviniz olmadı? Heç mi valideyninizə etiraz eləyib getdiyiniz olmadı? Valla əvvəllər söz falan demirdim. İndi elə şey yoxdur. Yetər artıq. Yetər. Yetər. Buyurun daxil olsunlar studiyaya. Mərcanə də iki ay uşaqlarını anasının üstünə atıb getmişdi. Ana onu gəldi, səni axtarıram da tapdı və məlum oldu ki, Mərcanə icra hakimiyyətinə müraciət edib uşaqlarını hara qoymaq istəyir? Uşaq evinə. Əmi və
Əminin həyat yoldaşı, uşaqlara sahib çıxmaq üçün səni axtarırama gəliblər. Bu arada Xaneliyeva Məryəm mehman qızı axtarılır. Məryəmdən xəbəri olanlardan rica edirik 050-501-0147-yə zəng etsinlər. Məryəm arxandayıq. Məryəm, ailən səninlə birlikdədir qızım. Səhv etmisən, səhvini düzəldə bilərsən. Biz sənin yanındayıq bala. Narahat olma, anan səni bütün səhvləri ilə qəbul edir. Səhv etmisən bala. Başqa yerlərə getmə. Başqa yerlərdə pis yollara çəkərlər. Sən gənc balasan, körpəsən. Nə olar ki, səhv etmisən? Bizə anan sənin zəngini gözləyir. Bax, telefon əlində səndən zəng gələcək deyə. Məryəmin yerini bilənlər. Aysel, qızım, sən də bir, yəni, ananın qızısan. Lütfən yazığın gəlsin bu anaya. Lütfən, bala, lütfən. Buyurun, mikrofonu götürün. Əmisi sən Aydanın. Bəli, bəli. Aydanı axırıncı dəfə nə vaxt görmüşdün? Haradasa 3-4 yaşında görərdim. Sonra niyə görmədiniz? Sonra qoyma. Atam cil yaxınlaşmaq istəyəndə narazılıq oldu. Onunla da dedi, abala, esasınızı yaxınlaşmayın, qoyun alimiyyətini verir, narazıdırlar. Aha, danışmayın da paralel xəstəsi. Bir saniyə, daha... sən sakit. Aha, qoy danışsın. Aha. Ha, da, aha da, belə də. Atam cil də dedi ki, yaxınlaşmayın, narazıdırlar. Narazıdırlar, yaxınlaşmayın və... Alimiyyətini də verirdi. Qardaşımın penisiyasından tutulurdu. Aha, yaxşı. Sonra necə oldu? Sonradakı özlərinin söhbəti... İndi yəqin ki, gördün icra hakimiyyətinə rəsmi müraciəti. Bəli, bəli. Ondan sonra qərar verdiniz. Nə qərar verdiniz? Qərar verdim ki, uşağın əziyyətini mətanət xala çəkib. Bəli. Əgər özünün razılığıdırsa, versin bizə. Yox, bizim uşağı imkanı çatıb saxlamışsa, bizim uşağı uşaq evinə qoymasın. Onun əmsi Mətanət xanım istəmir uşaq evinə qoymasın. Sən kimsə? Mənim sualıma cavab ver. Mənim qızım, bizi bağışda. Hamilə olanda niyə gəlmirdin? Niyə malcasını vermirdin? Sən kimsən? Niyə bura gəlmirdin? Narazı edin. Sözümə cavab verin. Sözümə cavab verin. Xanım sakin. Kimsə? O bilir siz kimdir. Siz kimsinizsə, o da odur. Siz nənəsiniz, o əmidir. Xeyir. Onun qardaşının uşağı, uşaq evində ola bilməz. Yoxsa bax onun kimi gəlib burada oturacaq. Mən deyirəm, uşaq evində qızım da bilmir. Söv. Bəsin, uşaqlar təkcə sizin malınız, mülkünüz deyil. Sən evə qızınızı da belə tərbiyə eləmişsiniz. Konfesiyyəndə halısınıb gedib, ərkün, sözə qulaq atmayan. Uşağına da yer durub, öndə oturur. Söv. Siz eqolu. Elə qızınızı da siz belə eləmişsiniz. Görürsünüz, sahib çıxmaq istəyən var, ona görə deyirsiniz. Da indiyə ki... Çıxmasın. Çıxıblar. İndiyə ki, niyə sən çıxmırdı? İndiyə ki, niyə gəlib? İndiyə ki, niyə atmışsın? Xeyr. Xeyr. Sən neçə əldir? Dördüncü sinif toxuyur. Hələ bir dəfə uşaqla maraqlanır. İndi gəlir, da indi gəlir. Atırsın uşağı gəlir. Nəyə görə? Eşidiblər ki, uşaq atılır. Ona görə gəlir. Eşidiblər ki, uşaq atılır. Uşağın əmsi ölməyib ki, uşaq mənim. Uşağım, canım, ciyarım, üveyim, uşaq emir edirsin. Hələ bir onun əmsi sağ ol. Metanət Hanım, siz getirmediniz o uşaqları. Dünyaya siz getirmediniz. Deyirəm mən. Anası, anası uşaqlardan imtina edirsə, emmi də haqlı olaraq, emmi də haqlı olaraq uşaqlara sahib çıxır. Siz o sözü qızınıza deyiniz, ha qızınıza? Çox istəyir, üzr istəyirəm. İmtina edir. Heç kim də imtina eləmir. Bu nənə, çox üzr istəyir. Bu nənə haqlıdır. Ona görə ki, əziyyətlə böyüdüm. Düz deyil, haradaydın indiyə kimi, əmi? İndiyə kimi nə çıxmırdınız ortaya? Ayrı Amal Bey, yaxınlaşdırmamışlar. Mətanət xanım. Ramal Bey, yaxınlaşdırmamışlar da yani. Neyləsinlər ki? Xoş gədəm xanım. Saxlayıblar uşaqları, yaxınlaşdırmamışlar. Sənə xarş edəyəcək. Sən baxmıyıksan, biz baxmışıq ona. Hamınızı salamlayıram. O niyə baxmalıdır? Həmə şeylə deyib, Ramal müəllim. Demək ki, düzgün baxama. Bax, sənin baxdığın, sənin baxdığın uşaq senin yanından qaçır. Bu ana, bu ana neyləsin? Bir saniyə. Öz anası, o xanımla söhbət gedir. Məsuliyyətsiz isə, övladına baxmırsa, bu yazıq ana nənə neyləməlidir? Bu əmi neyləməlidir, Ramal bəy? Əmi də sahib çıxmalıdır, bu əmi. Sahib çıxır da, Ramal bəy. Göz yaşı töküb, qardaşı qızını axtarırsa, eyni qaydada əmi də ortaya çıxmalıdır. Çıxıb da neyləsin? El qınağından sonra, el qınağından sonra çıxır ortaya. Hansı məsələdən sonra ortaya çıxır? Ramal bəy, el qınadıqdan sonra deyil. O uşaq, uşaq evinə verildikdən, haberi olduqdan sonra. Uşaq evinədir. Bir də uşaq evinə verirəm. Vermirəm.
başa tamam, düşmürəm. Bir tamam, insanın əvisi, dayısı, öz olmasa çıxması üçün. Bilir nə adı, nə döyüş. Görüş istəyəm. Yəni, uşaqa tap çıxmağına bax. Çox nə qalb. Bilini inanırıq sizə. Həm bax, Mətanət xanım, həm məşə. Qayınım görüş istəyir. Deyir ki, görüşək. Bu gün bura necə çıxmışdınızsa? Bu gün. Gəlib qaynənim, qaynatam daimi padriyatının qızın payını tutar, Gədəbəydən. Evlənmişdilər, dedi ki, gəlsin yanımda olsun, qızım təkdir. Qaynatam dedi, baş üstə, gəlsin. Gəlirdi də, apa, niyə gəlmədi? Gəldi, getdi. Sən deyək, sual verdin, oğlanı nə sifatda yola saldın? Mən onu şişə də qoymuşdum. Bizə dəqiqəm, mənim qaynım ağrıdı. Qara sarılıq oldu. Onu nə sifata qoydu? Həmin Mətanət xanım. Balisədə idi. Balisədə yata-yata hökumətə verdi mənim qaynımı. Hökumətə verdi. Onda qaynənəm dedi ki, ay Mətanət, bu ailəyi dağıtma. Adam ağrıyar da, xəstə də olar. Xəstədən boşanır. Nə olar olsun, bu ailəni da. Dedi, yox, bir cinizin hədlər var, mənim uşağımı... Qoy qızın danışsın da, uşağa atmaq üçün qızındır. Neçə yox, qaynım. Sən danışmaya, qızın danışsın. Neçə yox, qaynım hay eləyib, qaynatan ki, gedək uşağı qızın. Həmə şeylə deyib, siz kimsiniz? Siz kim adamsınız? Bundan sonra bu uşağa yaxın gedilər, aman müəllim, qurban olun. Qadas el oğlu, başına dönün. Başa düşürəm, aliment vermisiniz. Mərcan sizin başınıza nə deyir, doğru deyir. Mərcan mənə dedi ki, mənim ailəmi də, məni bu vəziyyətə qoyan da mənim anamdır Xoşqədəm xanım. Düz deyir, bu imkan vermir qadın ki. O Mərcan niyə demir, onu bu boyutda boya başa çatdığına hansı anasıdır bəs? Mərcan niyə onu demir? Niyə demirsən onu? Anadır, yaxşı olanda ana qırağa durmalıdır, pis olanda məni bu vəziyyətə qoyan anam olur. Yavaş, o bayağı başa çatdırıb deyin, axırda ailəsini dağıtmalıdır, ama məllim. Necə dağıtmalıdır? Başa çatdırıb deyin, ailə, ana görmüşük, hamının anası var. Ana yurt dağıtmaz, yuva dağıtmaz, istər ki, balanın yuvası qurulsun. Başına dönmüşsün. Ay, görürsən mi? Bünkü günü dizinə döyən ana. Ev yox, gözəl yətər döyə bünkü günü dizinə. Biz buraya dava gəlməliyik, hamınıza xaç gelirəm. Siz hamınız əqinçidən məndən axsaqqalsınız, indi yekəsiniz. Mən də xaric deyirəm artıq dərəcədə. Əgər imkandırsa, mənim yoldaşım, əmi kimi, o uşağa sahib çıxır, babası, nənəsi. Çox düz yoldasınız, düz eləyirsiniz. Hamısı sahib çıxıraq, uşağa alın, detdoma verməkdən, hökumətə verməkdən özümüzə verin. Mənə sahib çıxır. Mənə sahib çıxır, detdoma niyə verir uşaq? Ayır, Amal bəy. İcra yazıbdır. Haransa icrasına müraciət edir. Yazan həmin o xanımdır. Yazan nənə deyil. Baxın, bir dəqiqə, xahiş edirəm. Mən bütün... Kız anası yazıbdır. Arxanım, icazə verin. Mənə burada oturanlar kifayət eləyir. Xahiş edirəm, bir-bir danışaq. Hamı biz bir-birimizə işte, hörmət eləyək bir-birə. Nə olar? Bir, Mətanət xanım, sözüm birinci sizədir. Nə oldu? Deyirdim, mənim qızım uşaqları verməyin ona. Qız pis yollara aparacaq. İndi bu qıza bunlar gəlib deyə qız yaxşı oldu. Bu belə. İkinci, siz yaxşı nənəsiz, uşaqlara sahib çıxmısınız. Məktubu siz yazmamısınız. Məktubu uşaqların anası yazıb. Uşaqları sığınacağa yerləşdirmək üçün icra hakimiyyəti də müvafiq quruma yerləşdirmək üçün müraciət edib. Ailə eşidib, gəlib bura qızlarına sahib çıxmaq istəyir. Ay nənə, siz kimsiniz atanın yerindən qərar verirsiniz? Məmmi, mən kiməm? Mən də belə qızımın anasıyam. Qızım, mənim nəvəmdir. O kimdir? Bəli, bəli, o kimdir? Mənim qızım həyat yoldaşıdır, o gəlibdir bura. O kimdir? Əmin, əmin. Çox naxaq, çox naxaq. Mətanət hanım. Bir dəqiqə. Lazım olsa gələr, həyat yoldaşı gələr, qaynat ata gələr, hamısı. Sakin, sakin. O şəkili görürsən? Görsən o itəni axtarırıqa 14 yaşlı qız. İnşallah sağ salamat taparıq. Sakit durun, xahiş edirəm. İnşallah sağ salam tapılar. Bax, bəlkə vaxtında bu oğlan da çıxsaydı onu kimi, ona da bu sözü deyəcəkdilər. Deyəcəkdi nəyinə lazımdı. Amma indi bu oğlan çıxıb onun üçün ağlayır burada. Ana oturub orada, bu oğlan namusu üçün bu studiyadadır. Xahiş edirəm. Qız uşaqlarıdır. Onların həyatıyla oynamayın. Oynamayın. O, nənəsi, oynamayın nənəsi dağ kimi durur. O nəvələrlə də baxacaq. Məmişəm, darında durmuşam. Niyə nənə dalında durursa da, niyə aparıb harəsə müraciət edirlər ki, nəvəmi verir? Niyə, bu niyə? Sən kimsin? Bu nə demək? Kimə müraciət eləmişəm? Yoldaşım qəbul edirsə, qarşı.
kardeşi balası. Mən onun qavaq eləyirəm. Çox nağır. Çox nağır. Günlərin qoxsa qoymasın. O da onun balası. Az gedirəm. Bu qız atılır. Çıxmadılar. Seyran müəllim, çıxmadılar. Şahat, bir dəfə qapımı açmayıbsınız. Bir dəfə bir qəpik pul verməyibsiniz. Nəyini istəyirsən? Sentyabr ayına qədər alimentini verin. Sentyabr ətən xoş qədəm xanım. Alimentini verin. Sentyabr ayına qədər siz alimenti almışsınız. Verisiyasını kəsdilər. Ölülər mərkəzinə çağırdılar. Bəlkə ne çayildi? Yalan deyir, sentyabr ətən verin. Qəbizlər var. Qəbizlər var. Qəbizlər var. Verib. 100 manat heç. Get görüm 100 manat. Ay xanım, onun alimenti 100 manat kəsilib, 100 manatını da veribdi. Vermir. Xoşbəxtəm xanım. Niyə vermir? Məhkəmədə 70 manat kəsmişdilər. Bircə dəqiqə. Bu qız adı da qızı istəmir uşaqlara verir. Sən onlara niyə deyirsən? Qız, gör qızım vermək istəyir də məktub yazıb uşaqlara. 70 manat kəsmişdilər məhkəmədə. Qaynatam qalxdı dedi ki, 70 manat bir pul döy. Görün qızlar harda böyüyəcək. Qızlarınızı ay gözəl. Baxın, mən valla bir saniyə xahiş edirəm. Bir saniyə. Öncə Məryəmin şəkli gəlsin ekrana. Xahiş edirəm Məryəmlə xəbəri olanlardan. 14 yaşlı balamız itkin düşüb 25 martda. Balaca bir baladır, evdən, yəni bir səhv ucbatından çıxıb. Bəlkə geri qayıtmağa utanır. Görən, bilən, tanıyan bilsin ki anası, əmisi, ailə hamısı gözləyir onu. Zəng elə ananın telefonuna Məryəm. Rica edirəm səndən. Dostlar, qızlarınızı, mən bu səs nədir? Niyə siz danışırsınız? Xahiş edirəm, oturun xahiş edirəm. Əvvəla uşaqları dünyaya gətirən ata və onun dünyaya gəlişinə vasitəçi olan ata, dünyaya gətirən anadır. Umman kimi qızı Rusiyada qaynana ilə qaynata alıb uşaqları əlindən. Oğlum psixoloji problemi. Qızı saxta sənədlərlə analıqdan məhrum edib. Nənə deyir mənəm. Baba deyir mənəm. Bu birisi baxıbdır, bəli. Nəvələrinə, mən demirəm, Mətanət xanım baxıb. Qız bir uşağı aparıb Gəncədə hansı, kimin əlindədir bəlli deyil. Çox pis vəziyyətdədir. Oradan mənə video atıblar. Uşaq, 5 yaşlı uşaq kimin yanında qalır? Mərcan, üstü cırıq-cırıq, çirkin içində küçədə. Bəli, küçədə. Videolarını atıblar mənə. Sakit dur, videolarını atıblar. Bir qız aydan ağlayır ki, mənə anama vermə. Nə deyirsən? Ay nənə, çıxmayanda deyirsiniz ki, ata sahib çıxmır. Çıxanda deyirsiniz ki, ata niyə sahib çıxsın? Sən nənəsən, bu da əmidir. Denən ki, ay əmi, ay Əm arvadı, mən yaşlı qadınam, gəlin bir yerə yığışaq, bu iki qızın həyatını xilas edək. Mən baxım, siz də kömək eləyin, amma qız balalarımızı küçüyə qoymayaq. Deyirsən, sabah o əmi gəlib otursun, burada otursun, Məryəm deyib ağlasın, aslında Aydan deyib ağlasın. Siz əksinə, bu ailə ilə birləşin. Sevinməlisiniz ki, sahib çıxan var da. Birləş bu əxlaqlı, namuslu ailə ilə. Nənədə qalsın, onlar istəmir, onlar uşaq evinə verilməsini istəmir. Çox gözəl bilirəm, onlar bura gəlin. Bəli, oturuşundan da, bura çıxışından da, gəlişindən də. Xahiş edirəm. Siz nə bilirsiniz, bilmirəm. Sizə bildiyimi deyirəm. İki nəvənizin həyatı təhlükə altındadır. Xoşqədəm xanım, neçə, Aydanın neçə yaşı var? Mərcanəniz siz ona qərar verə bilməzsiniz. Bir dəqiq, pul vermirsiniz. Bir dəqiq, ay Mətanət, qulaq aç, bir dəqiq, bir dəqiq, kəlmə sözüm. Məhkəmədə gəldiniz. Aydanın neçə yaşı var? Mətanət, qulaq, bir dəqiq, eşitə birbirimizə. Aydanın neçə yaşı var? Başına dönüm. Aydan neçə yaşı var? Yürüsən. İndi yavaş. Qulaq az. Çox maraqlanma. İndi yenətən deyirdikmi ki, aydanı ver bizə. İndiyə ki, maraqlanmıyıbsan. Deyirdikmi ki, aydanı ver bizə. O söz deyirdikmi ki, ver aydanı. Görürdük, yaxıca saxlayırsan, baxırsan. Qaynənəm də deyirdi, qoy baxsın. İndi uşaq əllərdə qalıb, düzdə qalıb. Uşaq düzdə qalış. Elə uşaq olmaz. Qısa bir ara verək. Məryəm ilə bağlı xəbəri olanlar bizimlə əlaqə saxlayın. 050-501-0147-yə. Zəng edin və ya Məryəm, anan zəngini gözləyir qızım. 14 yaşlı Məryəm, 25 martda itkin düşüb əziz tamaşaçılar. İkinci şəkili də ekrana qoyun. İki şəkili yan-yana qoyun uşaqlar.
Metan, bir falan. Saniye, bir saniye. Yok. Meryem'le bağlı İndi Murat Fettedi. Murat. Bəli, bəli. Meryem'le axırıncı dəfə nə vaxt danışmışdın? Aynı şey. Neçəsi? Aynı onu, aynı onu. Mart ayının 10'unda. Bəli. Nə danışdınız? Heç nə, imtihan günüydü. Aha. İmtihan günü xeyir dua vermişdi, başqa etmə. Ona başa düşmürəm. Sənin 14 yaşlı qızla nə xeyir dua söhbətin ola bilər? Yəni? Sənə xeyir duanı qız mı verirdi, sən mi qıza xeyir dua verirdin? Mənə verirdi. İmtihanı sən bu qızı hardan tanıyırdın oğlum? YouTube'dan, internetten. YouTube'dan nətər xahiş edirəm. Ay bacım, mənə icazə verirsiniz, suallarımı verim. Deməli, aynı onu danışmışsan sonuncu dəfə. Bəli, bəli. Yaxşı. Onunda qız sənə zəng elədi. Bəs ona qədər harda tanış oldun? Zəng yox idi, YouTube-dan danışmışdım. Yazdım. Yaxşı, sən edin. YouTube-dan necə tanış oldun? Salam, sağ ol. Biz də bəzən canlılarımız olur. O canlılarda bir-birinizə nömrə verdiniz. Xeyr, nömrə verməmişdim. Necə? Nömrədən danışmaq olmamışdı. Elə sadəcə yazışma. Bəli. Yaxşı, sən nömrəni necə verdin qıza ki, bu qız sənlə gedib axırıncı gün saatlarla danışıbdı? Necə danışıb? Saatlarla danışmamışam. Sən, yəni sənin nömrən necə düşüb bəs Məryəmə? Nömrəni vermişdim, amma demiş ki mənə, yazmadı, başqa heç olmamışdı. Sən də heç yazmamışdın, hə? Başa düş, sənin telefonunu alınanda bunlar hamısı ortaya çıxacaq. Yalan danışma oğlum, doğruları danış ki tapaq bu qızı. Doğru danışıram, bəli. Aha. Bəli. Yazışmanız oldu mu, danışmanız oldu mu arada? Bəli, oldu. YouTube-da olmuşdu, bəli. YouTube-da yox, telefonla. Xeyr, telefon danışmamışam. Aydındır. Yaxşı, ayın 25-i də sənin imtihanın idi. Ay 25-i yox idi, mənim çağırmışdım, amma evçi cavab verməmişdi, qarşılıq verməmişdi. Nə dedi, mən başa düşmədim. Evçi, mən ona çağırmışdım, yazmışdım Məryəm, amma mənə cavab verməmişdi. Sən yazmışdın? Bəli, YouTube-da. Mənim nəvəm. Sən də deyəsən 25 imtihanı yox idi. Elə deyir. Deyir, ayın ona imtihan verir. Bu harda oxuyur, 17 yaşı var. Yaxşı, sən 25 imtihanda deyildin. Xeyr, ayın onda imtihan vermişdim. Yaxşı, axı sən babana demirsən ki, mən imtihandaydım. 25-i niyə telefon sönülüydü? Necə? 25-i telefon niyə sönülüydü səndə? Bir dəqiqə, xahiş edirəm. Bəs sən işləyirsən oğlum? Xeyr. Bəs axı deyimsən, fəhlə işləyirəm. Sən bilirsən, Məryəmin bir gündəliyi var. Gündəlikdə ancaq səndən yazıbdı. Bəli. Deyir, bəli. Aysel kimdir, Murad? Mənəm. Sənsən? Uşaq, babası deyir ki, bu uşağın başı biraz işləmir. Murad, Aysel kimdir? Aysel onun rəfiqəsiydi. Eşdisiniz mənə. Bəli. Telefonu qırılmışdı, rəfqəsi telefonla mənə yazırdı. İlk başda 10 telefonu idi, sonra dedi ki, telefon qırılıqdır, rəfqəmi telefonla yazıram. Ortalarda. Ay, sənin nömrəsini vermişsən. Ver də o nömrəni bizə. Yaşmamışam. Ver nömrəni, bəli, yalan danışır, hamısı yalandır. Bir-bir dediyim fikirlərini təksib eləyirsən. Murad, doğruları danış, bəlkə də heç sənin Məryəmdən xəbərin yoxdur. Biz Məryəmi tapaq. Çarptımıza neftçilərə qədər. Şahin, Aysel'in nömrəsini al Muraddan. Sonra da telefonu söndürmüşsən sən 25 ayqa. O da baxıb ki, sən yoxsan, ortada baxıb ki, aldanıb. İndi oradan da aynı harasa gedib. İnanın, o çocuğu telefonda arkadan öğretiyorlar. Sürekli arkadan bunu deyə, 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 Aysel'in nömrəsini verə bilərsən bizə? Mən Aysel'in nömrə vermişdim. Aysel mənim nömrə elə bir ki... Ay qardaş, bəs hansı nömrə ilə da? Sənə hansı nömrə ilə Aysel zəng eləyib? Mənə zəng eləməyibdi. Məryəm, sənə hansı nömrə ilə? Rəfiqəsinin nömrə... Mənə zəng etməyibdi. Ay Allah, demədi onunla yazdı. Xeyr, zəng etməyibdi. Üstü danışmışam. Sənin telefonu niyə sönülü olub? 25-i, onu deyib dənə.
25'i? Ha, 25'i senin telefonun niye sönlü olur? Telefon niye sönlü oldu? Eşlisin ben. Aynı onu vermiştim kohumuma. En çok kohum çeşti. Ben oldu babam dedi. İmtihandadı. Eşlidir babam bizi. Bəli. Babana denə bə baban derdi ki, oğlum imtihandadı. Ondan qabaq dedi, mənim oğlum xəstədə, əyək yolunu özüm gücündən aparıram. Sən nətər imtihan verirsən? Ayın ondan sonra... Sənin baban eşidir bizi, baban eşidir baban. Baban eşidir. Babam buradır. Baban eşidir deyirəm. Atamdır burada. Atam deyirdi ki, mənim oğlum 25'e imtihanı var idi, yine telefon söndürmüştü. Bəli, aynı onda imtihanda telefonu vermişim, ondan sonra 2 hafta mənim telefon gelmiyor. Bəli, 25'inə kimi sənə zəng çatıb, 25'i niyə zəng çatmayıb? 25'i çünkü telefon bağlı olubdu. Başka niyə 25'i bağlı oldu? Sən 24'ü Məryəm'a YouTube'da yazmışsan ki, Məryəm, yazmışsan. Bir gün evvel telefon almıştım, qaytarmıştım, yazmışsın. Hayır, Murat, sən 24'ü yazmışsan Məryəm'a, Məryəm. Daha doğrusu 24'ü ben telefon almışam. Meryem sözün yazmışsan 24'ü. Yazmışam, daha az vermiyor. 25'i de ki. Bu kız yoka çıkıp. Yoka çıkıptı. Yoka çıkmaktan da sonra sen telefonda sönülü olup hemen sutkanı. 25'i haradaydın? Telefonun niye sönülüydü? Ben onu istiyorum ki bir tane baksana göre sen telefonda 25'i. 25'i telefon birimdeydi. Akşam telefon hemen geldi. 25'i sen haradaydın Murat? 25'i harika geldi. Ne diyor? Hardan gelirdin? Ne diyor? Hardan gelirdin 25'i? 25'i ben hazırda geldim. Bir gün telefon almıştım. Dersi göre. Hazırlığa hara gelmişsin? Bakı'ya yoksa Beylegan'da? Beylegan. Telefonsuz hazırlığa gitmiştin. Bəli. Biz inandı ona Murat. Ben inandım. Zaten zor değil Murat, ya. Murat bak. Ben sana bir şey deyirəm. Ola bilər ki, Məryəmlə sənin xəbərin yoxdur, kimsə heç nə deyə bilməz. Amma oğlum, sən bizə kömək elə. Aysenlə, o qız Aysenin nömrəsindən sənə yazıb bayaq dedin. O nömrəni bilirsənsə, nə bilirsənsə... Mən yazmayıbdı. YouTube-dan yazma olubdu. Baqa, bə bu neftçilər demişsən, ey qıza, neftçilərə... O neftçilərlə neftçilər, demizən neftçilər. Onun işləri kanunçalara yazmışım. Nətən? Falan. Mən orada deməmişəm ki, neftçiləri qalan götürəcəm, elə bir şey deməmişəm. Biləmin neftçilər sözü demişəm, vabşı, obşub danışandan qabağa, başdan ayağa. Ha, bax, sən neftçilər demişəm, bu qız arasında deyib ki, neftçilər hardadır? Heç demiş, sen kıza demişsen neftçilerde işleyirəm, neftçilerde olurum, neftçilerde kalırım. Öyle bir söz dememişim abi, öyle bir söz dememişim. Dinlemeye başlayanda, en birinci danışığınız başlayanda demişsen. Bəli, ilk başta danışanda olurdu bəli. Demişsen neftçilerde işleyirəm, neftçilerde kalırım demişsen. Hey, bəli demişim onu mən. Aşağı olur, o da anasından soruşur. Ama pəvvəl demişim onu. Bu neftçiler haradadır, nədir? Bu da defkar bala, neftçiler buradadır. O da gedib neftçilərə sənə zəyif vurub. Sən orada görməyib, sən telefonu söndürmüsən. Və qız yoxdur ortada. Aydındır, Murat, aydındır. O da geri qayda bilmir o sən, o sən telefonu söndürdüyünə görə. Hə, düz deyir, o yaxşı sual verdi Zülfiyyə. Bildin. Ha, bir dəqiqə. Sən hansı məqsəd... Sən də telefonu söndürmüsən ki, qızdır da qaydacaq. Mikrofonu alın, xayiş edirəm. Ay oğlan, ay Murat. Bəli, bəli. Yaxşı bir sual verdi Zülfiyyə. Niyə sən məhz neftçilər demişdin ona? Başqa yer yox məhz neftçilər demişdin ona? Məqsəd nə idi ümumiyyətlə? Məqsədin nə idi o yalanı demək doğrusu? Necə? Neftçilərdə doğulmuşam, gedirəkdə. Nədir? Arkadan sürekli onu... Ha, necə? Aa, orada yaşayış yeri dedi, kimsə ona mani oldu. Deməli sizin... Sizi kim öyrədir oğlum, səni kim öyrədir? Ağlama gələn oldu. Nədir? Babam ağlıma gələn oldu. Ağlıma gələn yox. Aydın, seni öyrədənlər yaxşı öyrədir bala. Aydın da ona görə de biz sənə Zəfran həmişə baban danışırdı. Sən danışmadın, bildin. Bir de soruşalım. Aysel'in Meryem'lə padurga olduğunu nereden biliyor o? Meryem deyibdi. Meryem deyib. Ortaya bırakıp ki izi itirsin. Bildiniz nədir? Mən sizə deyirəm. Mən buradan aydın Muradla danışacağım, amma mən Murada da, Muradın ailəsindən də xahiş eləyirəm ki, ola bilər, heç Muradın xəbəri yoxdur, başqa adam var ortada. Bizə kömək eləsinlər, nə bilirsə hər şeyi doğru düzgün desinlər və Xan Əliyeva Məryəm, mehman qızı axtarılır. İki şəklin ikisini də mən demişdim montajçılar.
bəli. Biri açıq şəkildə, biri bağlı. Çıxarkən bağlı şəkildə çıxıbdı. Məryəmi tanıyıb bilənlərdən rica edirəm. 055-101-47-yə zəng edin. Ümumiyyətlə, bütün axtarışlarınızla bağlı müraciət edə bilərsiniz. Qaynar xətlərimizi görürsünüz. Sosial şəbəkələrdə hesablarımız var. Şahin, bunu oxuyacağım. İnan mənə, çünki çox gərginəm. Qoy bunu oxuyum, heç olmasa biraz gülək sonra çıx reklama. Samirə, Samirə hara getdi? Samirə hara getdi? Samirəni axtarıram. Samirə, biz hər dəfə Samirəni axtarıq. Deyir ki, Xoşqədəm xanım, arvadım məni evdən qovurdu. Deyirəm, qovursan qov. Mənə bir qalmağa bir otaq da vermirdi. Götürdüm sizə zəng etdim ki, Xoşqədəm xanıma deyin, qızım mənə kömək etsin. Məni çölə atırlar, qoyma. Arvad səsimi eşitdi, qorxudan dedi ki, sənə otaq verirəm, Xoşqədəmə zəng etmə. Ay sənə qurban olum. Ay sənə qurban olum. Ay sənə qurban olum. Görürsün, sizin bir Xoşqədəminiz var. Ona görə evdən qovulan, evdən qaçan deyir, gedəcəm Xoşqədəmin yanına. Məni müdafiə etsin. Yaşlı kişidir, niyə evindən, niyə bir otaq vermirsən? Niyə dünyanı tutub gedəcəksən? Niyə bir-birinizi incidirsiniz özdə belə gözəl gündə? Ay xanım, həyat yoldaşındır. İllərlə bərabər yol gəlmirsən. Niyə onu o həddə çatdırırsan ki, gəlib sən axtarırama çıxsın? Nəysə, öz Şəmkirdən yazmışdı. Qısa bir aradan sonra davam edəcək. Tamaşaçılar, Məryəm axtarılır. Şəklə diqqətlə baxaq. Məryəmi görənlər, bilənlər, tanıyanlar və ya Məryəm kimin yanındadırsa, mən ona deyirəm ki, biz onu tapacağıq. Ona görə də siz özünüz zəng eləyin. Bax, bu dəqiqə zənginizi gözləyirik. 050-501-0147 anonimlik qorunur. Məryəm, anana zəng edə bilərsən, qızım. 14 yaşım var. Bala, küçələr heç də sənin düşündüyün kimi deyil. Sənin için qədər, ürəyin qədər, beynin qədər təmiz deyil, bala. Anan da, əmi də, hər kəs sənin səhvini anlayır. Mən bayra çıxmıyor, mən bir dərdə telefon olub. Mən elə bilirdim ay, ki, Rasim tükəndən sonra... Rasimi izləyən heç bir uşaq anasını ağlatmayacaqdı. Mən elə bilirdim ki, Rasimin itkin düşməsi neçə-neçə uşağın evdən qaçmasına mane olacaqdı. Mən bugün görəndə ki, 16 yaşlı dünən tapdıq verdik, 14 yaşlı Məryəm itir, mən dəli oluram. Valideynlərinizi incitmir. Məryəmə o uşaq aldadıb evdən çıxada bilər, mən... amma Məryəm... Evə qayıtmaq istəmir. Bu problem mən... budur. Bu beyləqana getməyib ki. Bu Bakıdadır, qardaş, Bakıdadır da düzdə aldadıbdı. Çıxadıb amma Mərcan, evə getmək istəmir. Mərcan, mikrofonu götür. Problem odur. İcazənizlə bir dəqiqə sakitcə toparlayaq Məhəmməd Əli bəy. Toparlayaq. Bu uşağın məsələsini həll eləyim. Əmi gəlib, ata istəyir, baba istəyir. Ay hörmətli Mətanət xanım. Nənəsən. İllərdir baxmısan özün o İcra hakimiyyətinin sənədini ağlaya-ağlaya mənə gətirdin. Bunlar baxmaq istəyir. Mən belə bir təklif eləyirəm. Mən deyirəm ki, uşaqlar nənədə qalsın. Nənə baxır, qəşəng uşağa da baxır. Onlar da kömək, mikrofonu götür. Onlar da kömək eləsin. Nə deyirsən, orada getsin, burada qızlara birlikdə baxın. Nə deyirsiniz, mikrofonu götür. Mikrofon. Hökumətin əlindən kömək eləyə bilərəm. Mən onlardan qısqanıram. Hörmətli Xoşqədəm. Qısqanırsan? Bəli. İki dəfə atam o vaxtı uşağı görmətləyəndə atamız adı polis evində. Mən qısqanıram bunu. Nə eləsin? Qısqanma, yox, qorxuram. Hökumətin əlində. Onlar məndən qorxuram. Qorxuram onlardan. Qısqanıram. Bir dəqiqə, yox, danışmayın. Qonaqlardan xahiş edirəm. Xoşqədəm xanım, bir dəqiqə. Bir dəqiqə, yox. Mən razıyam. Ya, mamamda qalsın, mən də ondan mamgildə qalıram. Gəlsinlər, görsünlər, uşaqlarını razıyam. Bir dəqiqə, Mərcan. Mən sənə bir dəqiqə, Mərcan. Yox, biz razı deyirik. İcazə ver. İcazənizlə, Zülfiyə xanım, hamınızdan xahiş edirəm. Mərcan, dünənləri səni bura ki, mən çıxartdım. Mən o mesajların heç birini burada oxumuram. Heç kimsəni də bu efirə bağlamıram.
Ama iki kızın taleyi benim öz kızlarım kimi, öz balalarım kimi beni düşündürür. Çünkü o kızlar bu cemiyetin, bu milletin kızıdır, evladıdır, ahlaklı ve namuslu büyümeldi. Anan onları yaxşı büyüdübdü, hele ki. Hele ki gücü çatır, büyüdür. Ama sene ben bu yakınlarda ahlak, su ve ateşin hikayesini okumuştum. Ahlak, su ve ateş dost olurlar. Bir gün uzak bir diyara çıkırlar, sefere çıkırlar. Yolda birden düşünürler ki, birden iterik, birbirimizi necə tapaq? Tapa bilərik, heç olmasa bir-birimizdən soruşaq. Deməli, əxlaq və su ateşdən soruşur ki, səni itirsək necə tapaq? Deyir, harada bir duman görsəz, mən orada olacağım. Sonra ateşlə əxlaq sudan soruşur. Və səni itirsək hardan tapaq? Necə tapaq? Deyir ki, harada bir şırıltı görsəz, mən oradayım. Sıra gəlir əxlaqa. Əxlaq deyir ki, çalışın mən itirməyim. İtirdinizsə, heç vaxt tapa bilməyəcəksiniz. Mənə elə gəlir ki, mənim nə demək istədiyimi, mənim dəyərli tamaşaçım dərk etdi nə deyirəm. Düz deyil, əxlaq elə bilirlər ki, təkcə kişi, qadın münasibətləri və s. Amma əxlaq o deyil. Əgər bir insan sənin üzünə baxa-baxa yalan danışırsa, utanmaq hissini itiribsə, hərcayı, həyatsız şəkildə insanları şantaj edir, insanları təqqir edir, insanlara pislik edirsə, bu artıq əxlaqsızlıqdır, əziz tamaşaçılar. Əxlaqsızlıq təkcə kişi, qadın öz yolunu dəyişsin, pis yollara geçsin filan deyil. Həm də budur. Və vay o gündən ki, əxlaqını itirdin. İtirdinsə, tapa bilməyəcəksən. İndi digərlərinin də o yola düşməməsi üçün biz burada oturub hamımız gözəl sözlər danışa bilərik. Publikanın xoşuna gəlmək üçün gözəl, populist çıxışlar edə bilərik. Amma o qapıdan çıxandan sonra... Hörmətli Mətanət xanım, uşaqların evində tapılmayanda təkrar xoşqədəmin qapısına gəlib ağlayacaqsan. Mən də sənə deyirəm, ağlamamaq üçün 5 yaşlı nəvənin Gəncədə kimin qapısında olduğunu bilmirsən bu dəqiqə. Olmaması üçün gəl, birləşək, sənli, mənli. Bax, bu ailə... Bir də sən, mən Mərcana uşaq inanmıram. Mən Mərcana uşaqları verə bilmərəm. O məktubu icra hakimiyyətinə yazan. Sizə sual verirəm. İcra hakimiyyətinə yazıb uşaqları sığınacağa verən uşağına baxar. Xoşqədəm xanım, Mətanət xalanın özü demişdi. Çünki bir dəqiqə, sizdən gözləyir. Üzr istəyir. Mətahət xanımın böyüttüyü qız da göz qabağındadır. Ona görə də mən uşaqlarım bunlara bir övür. Hoş geldin hanım. Bir pis sözlə ben söyleyeceğim. Ay qadan hanım, kurban olub, əhlarını atın görürüm. Dedi ki, mən öləndən sonra qan yenilmək. Mənim kızım məhkəməyə çıxdı. Məhkəmə gəlib dedi ki, məhkəmədə dedim. Ay xanım, nə məhkəmə? Fak göz qabağındadır. Siz kızınızı ikinci. Ama dedim məhkəmədə, uşaq mənim deyil. Mətahət uşaq istəyirmi? Adamlara çok, gösterdiğiniz müzakere çok nakam, çok nakam. Ben saklamışım. Saklamışsınız köreyi. Bilirim beni öldürürler. Asılın. Gel o şanı ver bana. Mekanet Hanım. Sakinleşin. O vermeni kurtardı. Siz Mekanet Hanım. Mekanet Hanım. Siz kızınızı mekanemişsiniz. Mekanet Hanım. Mekanet Hanım. Siz bak Allah. Hayır danışma. Mekanet Hanım. Mekanet Hanım. Bir dakika hayır şey edeceğim. Bu kaynaneme dedi ki benim kızım uşak saklandı. Ay Gemze. Ve kaynaneme. Mən öləndən sonra özüm öz xoşluğumla aparıb kağız verəcəm. Mən öləndən sonra aparar. Heç sən aparar qızı saxlayarsan. Görürsən, sən qanını vermişdin. Məni bağışla. Görürsən, heç qanını sənə keçmədi. Qoy saxlasın. Bunu vermədi. Mətanət bunu deyib qoy saxlasın. Mən saxlayıram. Razıcım, bu günə gəlib, bu yerə gəlib Mətanət xanım. Xahiş edirəm. Sən kim tərəf gəlsin uşaq bizdən? Aydan əmisiylə görüşmək istəyir. Sən kimsən qapıda uşaq istəyirsən? Samir, Aydan əmisiylə görüşmək istəyir. Sizə uşaq verir.
İki kızın talihi. Hörmətli Mətanət xanım, egonuzu, ambisiyanızı qoyun kənara. Sizin nəvələrinizin talihi bərbad. Ata var, siz deyə bilməz. Sığınacaqdan daha gözəl yer əmi, ata yanıdır. Ölməmişsiniz, qızınız niyə yanınızdan daşdı? Ölməmişsiniz, sizin 5 yaşlı nəvəniz niyə küçələrdədir? Yox, öz kızınızı da belə çap. Biri buradadır, biri. Axı sən mənə bütün doğruları danışdın Aydanım. Axı sən mənə ananla bağlı bütün doğruları danışıb məndən kömək istədin qızım. Bax, mən sənə bir ana olaraq, bir xala olaraq kömək eləmək istəyirəm. Mənim gözəl balam. Çünki mən uşaqları çox sevirəm. Bəli, sən buradan çıxıb gedəcəksən. Başqa aydanları mən müzakirə edəcəm. Başqa insanlar gələcək. Amma hər zaman mənim yadımda olacaqsan. Deyəcəm, görən onun taleyi necə oldu. Mən demirəm, nənən də yaxşıdır. O tərəf də yaxşıdır. Mən sənin taleyin üçün narahatam, bala. Sən öyrətmələrə baxma. Mən bilirəm, nənə çıxdı. Çıxdılar səni öyrətdilər. Kameralardan gördüm, bala. Mən onu kameralardan gördüm. Axı, mən kameraları izləyirəm. Bura hər yer kameradır, mənim gözəl balam. Yalan danışma, qızım. Bu dünyada ən böyük günah yalan danışmaqdır. Ən böyük biclik, dürüstlükdür, qızım. Heç kəsin öyrətməsinə baxma. Ölümə getsən belə, bala, yalan danışma, qızım. Oldu, get. Get bütün günahları. Bax. Gerçekten siz bu yaşına kadar bu uşaklara bakmışsınız, büyük emek harcamışsınız. Bakın gerçekten büyük hakkınız var bu uşaklarda. Ama bir gerçek de var ki, siz artık yaşlanmışsınız ve o uşaklara sahip çıkacak şeyde değilsiniz. Yani. Sinirleriniz de normal değil. Siz kendi kızınızdan uşağı kaçırabilmemişsiniz. Yani bunu da anlayın. Bakın bu uşak ne size oluyor ne oraya oluyor. Olan o uşağın psikolojisine yazık. Günah o uşak ne halda? Siz onu bilmirsiniz. Kesin olan o uşağı oluyor. Mətanət xanım, siz gözəl nənəsiniz. Zülüm, sizdən bir dənə mənfi söz yazılmadı mənə. Hamı dedi ki, o yerləri süpürə-süpürə, o uşaqları tək başına böyüdən bir nənədir. Siz gözəl bir nənəsiniz. Mən sizi alqışlayıram. Siz bu uşaqları tək başına böyütmüsünüz. Amma siz qızınıza güvənib, dinlə məni, qızınıza güvənib iki uşağın taleyini məhv edə bilməzsiniz. Düşünün, mən sizə yardım etmək istəyirəm, Mətanət xanım. Qızınız kimi sizə yardım etmək istəyirəm. Nə olsun ki, mən sizin doğma qızınız deyiləm. Amma mənim qafıma gəlmisənsə, and olsun göydəki Allaha, mən oruc tutmuşam hal-hazırda, orucam. And olsun göydəki Allaha, mən bura gələn hər bir insanı öz ailəmin bir üzvü kimi qəbul etmişəm. Bugünə qədər anama, bacıma, balama hansı məsləhəti vermişəmsə, and olsun göydəki Allaha o şəkildə o məsləhəti verirəm. Mən üzülürəm bu iki qız üçün. Ona görə sizə deyirəm ki, mənim gözəl anam, qapıma gəlmisənsə, mən sizin qızınızam. Mən sizlə danışım, düşünün, sonra qərar verin. Sonra qərar verin. Tələsmə. Məryəmin şəkli gəlsin ekrana. Məryəm axtarılır. 14 yaşlı balamız 25 martda. İtkin düşüb, çıxıb evdən, bəlkə geri qayıtmaq istəmir, bəlkə bir yalanın qurbanı olub, bəlkə kiminsə yazığı gəlib evinə aparır, bəlkə Məryəm istəmir anasının yanına qayıtmaq. Mən ona bir xala kimi, bir ana kimi müraciət edirəm ki, Məryəm, qollarımı açıb səni qucaqlamaq istəyirəm, bala. Anan səhvini anlayır, bəlkə sən bir səhv etmirsən. Geri qayıt, qızım, bu dünyada ən böyük günah mənə görə, mən bilmirəm, bəlkə valideynlərimi çox istəyirəm, ona görədir. Mən anamın, atamın qəlbinə dəyəndə elə bilirəm ki, dünyanın ən böyük günahını etmişəm və həmən gün mən yemirəm, içmirəm, yatmıram, qəlbinə də dəymək nədir? Deyir, gəl bura, vaxtım olmur, getmir. Vaxtım olmayıb belə anamın, atamın yanına getməyəndə mən günlərlə kədərli oluram ki, mən anamın qəlbinə dəydim. Dünyada ən böyük günah Allahdan sonra
valideyn qəlbi qırmaqdır, valideyn incitməkdir qızım. Bunu sən bilməlisən axı. Ay mənim gözəl balam, Məryəmin yerini bilənlər, anonimlik qorunur. Saat necədə? İndi sponsorlar Mədəro Hospitalı, Çinar Otel və Spa Naftalan, Slipi Uşaq Bezləri. Sponsorlar nevroloq Jalə Qarayeva, uzman doktor oftalmoloq Cahid Şahbazov, Aytən Sonsuzluq Mərkəzi, Zob Xəstəlikləri üzrə mütəxəssis Xəqani Həsənov, uzman uroloq Bəxtiyar Hüseynov, regenerativ tip kök hüceyrə mütəxəssisi Aytən Əliyeva, həkim kosmetoloq Nigar Sultanova, Beynəlxalq Təhsil Mərkəzi, Şahtağ Qubat Ruskovetsk və Nömrə 1 Psixologiya Mərkəzinin sponsorluğunda səni axtarıram abaxtın. Altyazı